Hörmətli qonaqlar, hörmətli tədqiqatçıları, xanımlar və cənablar. Keçən il mərkəzində karantin qaydaları nəzərə alınaraq məhkum sahədə qurumun nümayəndələrinin canlı iştirakı və yüzlərlə ictimai nümayəndəsinin virtual iştirakı ilə keçirilən erkən uşaq bölümündə uşaq evində və Azərbaycanda Milli Ekologiya Kampaniyasının təqdimat binasında mən Fərid Süleymanov, Regional İşlər İnkişaf İctimai Birliyinin əməkdaşı, tədbiri qaydaq prinsipində hər birinizi salamlayır və dəyərli vaxtınızdan ayrı tədbirdə iştirakınız üçün təşkilatlar adından təyirə çəkilmək bildirir. Qeyd edim ki, tədbir heyələri fondu Azərbaycan Respublikasının Ailə Qadın və Uşaq Qarabiyyələri üzrə Dövlət Komitəsi, BMT-nin uşaq fondu Yüksəyin Azərbaycanın nümayəndəliyi və Regional İşlər İctimai Birliyinin Elektrik uşaq bölümündə inşaat vadisi, UNICEF və Avropa İttifaqı tərəfindən dəstək edilən və 2019-2021-ci ilə təqdim İnteqrasiya edilmiş sosial xidmətlər proqramının vacib qanunları tərəfindən edilir. Elə bu tədbirin məqsədi, elektrik uşaq bölümündə inşaat olan məsələlərə dəstək edərək, səyyərləri birləşdirməkdə qaynımızı qalındırmaq üçün əməkdaşlığa zəmin yaratmaq. Ömrəli qonaqlar, hərinizi təşkilatçılar adından bir yaz salmayı və iştirakınız üçün dəyərli qiymətlərinizə bildirirəm. Hörmətli tədbir iştirakçıları, iniciativlərin başlanışın üç sözü, Heydər Əliyev Fondunun beynəlxalq əlaqələri forumunun müdiri Milli Məclisin deputatı Sultan Məmmədov idi. Buyurun Sultan Məmmədov. Bağça və qayrıda evlatçı mərkəzi öz fəaliyyətini bu günə qədər davam edir.
2011-ci ildə Dirdəbək Qurumunun təşəbbüsü ilə əsaslı təmin olunmuş Səhiyyə Nazirliyinin Uşaq Tibbi Rehabilitasiya Əsasnaməsinin yeni bir nazir və yeni bir məktub yaşayış məsələsində inşa edilmiş xüsusi qayda ehtiyacı olan uşaqlar üçün rehabilitasiya mərkəzi istifadə edilir. 2020-ci ildə Dirdəbək Qurumu Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Təbibə, COVID-19 pandemiyası mübarizədə bütün istiqamətlərdə, istər laboratoriya sistemin yüklənməsi, istər dərman uşaqlarının təminatı, istər fiziki əhalinin maarifləndirilməsi istiqamətində önəmli bir dəstək göstərmişdir. Millət vəkili kimi bildirmək istərdim ki, səhiyyə sahəsində aparılan islahatlara dəstək olaraq qanunverici bazada tələb olunan davamlı dəyişikliklər bu günə davam edir, bu günə həyata keçirilir. Bundan başqa, müxtəlif xəstəliklər mübarizədə həyata keçirilən dövlət proqramları, ölkəmizin sosial ümumi siyasətinin mübarizəsi, yoluxucu xəstəliklərinin immunoprofilaktikası, uşaqlarda anadan gəlmə ürək qüsurlarının aradan qaldırılması, talasimiya, hemofiliya xəstəlikləri ilə mübarizə, onkoloji xəstəliklər və diabet ilə mübarizə, koxlear implantasiya əməliyyatları tədbirləri, ana və uşaq sağlamlığının yaxşılaşdırılması tədbirləri və digər dövlət proqramları uşaqların erkən yaş dövründə sağlam inkişafına böyük dəstəkdir. Bu işlər gələcəkdə də davam edəcək və dövlət qurumları, vətəndaş cəmiyyəti, beynəlxalq təşkilatlarının birgə səyi və aktiv iştirakı ilə biz bu layihələrimizi tezliklə işğaldan artıq olunmuş torpaqlarımızda da doğru həyata keçirəcəyik. Bir daha erkən uşaqlıq dövrü inkişafı layihəsinin tədbirində göstərilən dəstəyə görə hər gün minnətdarlığımı bildirirəm və bu layihənin davamlı inkişafında iştirak etməyə çalışıram. Dediyinizə görə təşəkkür edirəm. Hörmətli Sultan müəllimin dəyərli fikirləri üçün təşəkkür edirik. Əziz qonaqlar, bildiyiniz kimi Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyasının həyata keçirilməsində əlaqələndirici orqan Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə həvalə edilib. Bununla bağlı istərdim, sözü verim Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar xanım Muradovaya. Buyurun, Bahar xanım. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm, hörmətli xanımlar və cənablar, hörmətli toplantı iştirakçıları, dövlət orqanlarının, ictimai təşkilatların və beynəlxalq təşkilatların nümayəndələri. Mən rəhbərlik etdiyim qurumun və onun kollektivin adından sizin hər birinizi salamlayır və təqdimatına toplaşdığımız bu layihənin uğurlu icrasını arzulayıram. Əlbəttə, Sultan müəllim giriş nitqində Azərbaycanda uşaq və erkən uşaq dövrü inkişafı məsələlərinə dair problemləri, nailiyyətləri vurğuladı. Bu istiqamətdə parlamentin, dövlətin, beynəlxalq təşkilatların və eləcə də onlardan heç də az iş görməyən Heydər Əliyev fondunun bu illər ərzində reallaşdırdığı layihələr barədə məlumat verdi və biz hamımız bu proseslərin içərisində olmuşuq, bu layihələrin iştirakçısı olmuşuq və Azərbaycandakı sadalanan istiqamətlər üzrə ağır və çətin prosesləri necə mətanətlə keçdiyimizin şahidiyik və bugün Heydər Əliyev fondu onun Azərbaycanda, regionda və dünya miqyasında apardığı işlər xüsusilə ailə, qadın, uşaq müdafiəsi məsələləri ilə bağlı reallaşdırdığı layihələr ölçüyə gəlməzdi və mən bu layihələri reallaşdırdığına görə bu fonda onun rəhbəri ölkəmizin birinci vitse prezidenti xanım Mehriban Əliyevaya və onun komandasına Heydər Əliyev fondunda fəaliyyət göstərən fədakar insanlara öz dərin təşəkkürümü bildirirəm və bugünkü tədbirə dəvət olunduğum və bu layihənin təşkilatçıları sırasına daxil olduğumuz üçün minnətdaram. Əlbəttə, bu bir həqiqətdir ki, insan kapitalına ən erkən yaşlardan qoyulan yatırım inkişafın fundamental əsası hesab olunur. Erkən uşaqlıq dövrü inkişafı ana bətnindən başlayaraq məktəbə qəbul yaşına qədər nitq, dil, ritorika, eləcə də sosial və emosional inkişafa dair vərdiş və bacarıqların əldə olunmasından ibarət fasiləsiz bir prosesdir. Odur ki, uşaq həyatının, körpə həyatının ilk 1000
günündə düzgün qidalanma, stimullaşdırma və qayğı, həmçinin keyfiyyətli səhiyyə xidməti ilə əhatə olunması çox vacibdir. Ölkəmizdə gənclərin səlahiyyətləndirilməsi, sosial müdafiə və erkən uşaqlıq dövrünün inkişafı məsələləri hökumətin dayanıqlı iqtisadi artımı təmin edən aparıcı mexanizmlərinə daxil edilmişdir. O cümlədən mən bir neçəsini vurğulamaq istəyirəm. Ana və uşaqların sağlamlığının yaxşılaşdırılmasına dair dövlət proqramı, Uşaqlıq dövrünə xas olan əlilliyin erkən profilaktikası və müalicəsi üzrə dövlət proqramı. Vurğulamaq lazımdır ki, bu istiqamətdə çox böyük irəliləyişlər əldə edilmişdir. Artıq bizim əvvəllər rastlaşdığımız ağır çətin problemlər arxada qalmaqdadır. Amma yenə də bu sahə özünə ciddi diqqəti tələb edir və əlaqələndirilmiş, koordinasiya olunmuş fəaliyyəti tələb edir. Burada vurğulandı uşaqlara dair strategiyanın həyata keçirilməsi. Bilirsiniz ki, 2020-2030-cu illəri əhatə edən və dayanıqlı inkişaf məqsədlərinin bir çox istiqamətləri ilə səsləşən və Azərbaycandakı mövcud problemlərin həllini əlaqələndirilmiş bir şəkildə nəzərdə tutan bu sənəd çox ciddi və qiymətli bir sənəddir və artıq bu sənədin birinci fəaliyyət planı hazırdır. 2020-2025-ci illər üçün fəaliyyət planının icrasına başlanılıb və bu istiqamətdə müəyyən işlər görülür. Eyniləcə də mən bu sıraya Azərbaycanda dövlət orqanları və vətəndaş cəmiyyəti nümayəndələri ilə birlikdə UNICEF-in ölkə proqramını daxil etmək istərdim bu fəaliyyət sırasına 2021-2025-ci illər üçün. Hər bir uşağın həyata ən yaxşı başlanğıcı üçün əlaqələndirilmiş fəaliyyəti özündə ehtiva edən bu proqram əlaqələndirilmiş fəaliyyətin beynəlxalq təşkilat tərəfindən gündəmdə saxlanması və bu barədə bu istiqamətdə yardım xarakterli tədbirlər təşkil etməsi ilə çox əlamətdardır və mən eyni zamanda cənab Karvardinə bu cür ciddi bir sənədin hazırlanması və dövlət orqanlarına təqdim edilməsi münasibətinə üstə təşəkkürümü bildirirəm. Əlbəttə, bizim mövcud olan milli və beynəlxalq qanunvericilik, eləcə də mövcud işlək mexanizmlərimiz və alətlərimiz, həmçinin bugünə qədər keçdiyimiz yol, əldə etdiyimiz nəticələr, bundan sonra da bizim qarşımıza uşaqlar üçün öz potensiallarını tam şəkildə reallaşdırmaq imkanı verən bir mühitdə böyümək, təmin etməyi bir vəzifə kimi bizim qarşımıza qoyur və bu vəzifənin yerinə yetirilməsi üçün söylədiyim kimi müəyyən nailiyyətlərimiz vardır. Ən əsası azyaşlı uşaqlar arasında immunizasiya və əhatə səviyyəsinin bugün yüksək olması, ana və uşaq sağlamlığı, bu sahədə olan problemlərin erkən aşkarlanması, profilaktikası, xüsusilə icbari müayinələrə dair dövlət proqramlarını mən xüsusilə vurğulamaq istəyirəm. Dövlət proqramları içərisində məktəbə qədər təlimə çıxış imkanlarının artırılması ilə bağlı da ciddi addımlar atılmışdır və xüsusilə doğumun universal və dəqiq qeydiyyatı ilə bağlı görülən işlər təqdirə layiqdir. Ödənişli analıq məzuniyyətinin tətbiqi, ana südü əvəz edicilərinin marketinqinə dair məcəllənin tətbiqi Azərbaycanda bu sahədə problemləri xeyli dərəcədə azaltmışdır. Amma yenə də problemlər qalmaqdadır. Bilirik ki, 18 yaşına dək sağlamlıq imkanları məhdud uşaqların sayında müəyyən artım hiss olunur. Bunun da əsas səbəbləri erkən və qohum nigahlar, doğuş zamanı travmalar, bir sıra genetik xəstəliklərdir. Erkən aşkarlama və erkən müdaxilə üçün mütəxəssislərin bilik və bacarıqlarının artırılması istiqamətində görülən işləri xüsusi vurğulamaq lazımdır. Burada yenə də Heydər Əliyev Fondunun əlaqədar dövlət orqanlarının birgə işini xüsusi vurğulamaq istəyirəm. Sağlam və təhlükə Təhlükəsiz ailə mühitində tərbiyə almaq, əqli və psixi inkişaf sahəsində erkən aşkarlama və müdaxilə tədbirlərinin reallaşdırılması və intensivləşdirilməsi xüsusilə vacibdir. Effektiv qidalanmama səbəbindən 5 yaşadakı uşaqlarda qısa boyluluğu biz hələ də müşahidə etməkdəyik. Hamilə qadınlar və azyaşlı uşaqlarda anemiya halları rast gəlinməkdədir. Bu problemlərin həlli üçün əlbəttə belə tədbirlərin, belə layihələrin reallaşdırılması çox vacibdir və bugünkü təqdimat mərasimini o baxımdan uşaq hüquqlarının çox tərəfli əməkdaşlıq əsasında milli inkişaf gündəliyimizdə ön plana çəkilməsinin bariz nümunələrindən biri kimi dəyərləndirirəm. Əlbəttə, uşaqlara qayğını, valideynlərə faydalı məsləhətləri nəzərdə tutan universal mütərəqqi ev ziyarəti modelinin pilot qismində uğurlu tətbiqi gələcəkdə bu kampaniyanın coğrafiyasının daha da genişləndirilməsini qarşıya vəzifə kimi qoyur və bu kampaniyalar
layihələr, bu cür layihələr haqqında əhalidə məlumatlığın artırılmasını da vacib bir məsələ kimi qarşımıza qoyur. Ölkəmiz üçün də ciddi çətinliklər yaratmış pandemiya dövründə xüsusilə davranış problemləri ilə bağlı yaranan çətinlikləri xüsusilə qeyd etmək istəyirəm. Mən elə bura yeri düşmüşkən maska, peyvənd, gigiyena, məsafə saxlamaq məsələlərini də aid etmək istəyirəm və bunun özü göstərdi ki, bu istiqamətdə üzləşdiyimiz çətinliklər həqiqətən də insanların bu sahədə vərdişlərini, bacarıqlarını və davranış imkanlarını xeyli dərəcədə genişləndirən layihələrə, tədbirlərə böyük ehtiyac vardır. Həmçinin bu müddətdə xüsusilə 44 günlük müharibə şəraitində ailə üzvlərinin mütəmadi daha tez-tez birgə vaxt keçirməsinin həm vacibliyini diqqətə çatdırdı, həm də bunun doğurduğu problemləri bizim qarşımıza çıxardı və sosial-psixoloji sarsıntıların ailə daxili zorakılıq meyillərini artırmasını gücləndirdiyini bir daha ortaya qoydu və düşünürəm ki, bu istiqamətdə də layihələr çox vacibdir və bu günkü layihənin də bu prosesə öz töhfəsinin böyük olacağını mən düşünürəm. Bütün bu problemlər bizim hər birimizin qarşımızdadır və onu çox sadalamaq olar, amma düşünürəm ki, bax, bu layihə özünün layihənin qoyuluşunda, onun hədəfləri sırasında, onun əldə edəcəyi nəticələr sırasında 2030 gündəliyində uşaq inkişafının əsas istiqamətlərinin yerinə yetirməsini hədəfləyən uşaq strategiyasının prioritetlərini də əks etdirir və burada sadalandı ki, o ən azı 10 istiqamətə dayanıqlı inkişaf məqsədlərindən qarşıya məqsəd kimi qoyur. Bu, onu göstərir ki, bu nə dərəcədə vacib və yüksək nəticəyə hesablanmış bir layihədir və bu çərçivədə bu hədəflərin qoyulması təqdirə layiqdir və mən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin uşaq strategiyasının və digər uşaq inkişafı və uşaq hüquqlarının qorunmasına dair proqramlarda oynadığı rolu nəzərə alaraq əlaqədar qurumlarla, beynəlxalq təşkilatlarla, xüsusilə Heydər Əliyev Fondu ilə, Regional İnkişaf İctimai Birliyi ilə gördüyümüz layihələri həyata keçirdiyimiz fəaliyyəti bir daha vurğuluyuram və onun müsbət nəticələrini yüksək qiymətləndirirəm və bugünkü təqdimatı bundan sonra həyata keçiriləcək layihənin uğurlu başlanğıcı kimi qəbul edirəm və bu tədbirdə iştirak edən hər kəsə özlərinin təşəkkürümü bildirib minnətdarlığımı arzulayıram. Sağ olun. Hörmətli Bahar xanım, dəyərli fikirləriniz üçün təşəkkür edirik. Hörmətli qonaqlar, məlumunuz olduğu kimi BMT-nin Uşaq Fondu erkən uşaqlıq dövründə inkişafı qlobal miqyasda dəstəkləyir. UNICEF Azərbaycanda da erkən uşaqlıq dövründə inkişaf proqramına texniki dəstək göstərir. Bu məsələlərlə bağlı fikir bildirmək üçün istərdim sözü UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbəri cənab Edward Carvardin-ə verim. Buyurun, cənab Carvardin. Thank you so much. Good morning. Bağınız xeyir olsun. Xanım Muradova, dostlarımız, Sultan müəllim, cənab səfir, Yankovskas, o qədər şadam. Həqiqətən də bu qədər sayda dostlar, tərəfdaşlar. Həqiqətən də Azərbaycan cəmiyyətini burada yüksək səviyyədə təmsil edirlər. İstər nazirlik olsun, istər nazirliklər, dövlət agentliklər olsun, Milli Məclis olsun, Prezident aparatı olsun, hətta rayon icra hakimiyyəti nümayəndələri də bizə onlayn formatda qoşulurlar, vətəndaş cəmiyyəti və beynəlxalq inkişaf partnerlarımız da. Həqiqətən də bu məsələyə verilən önəmin və qayğının bariz nümunəsidir. Burada olan marağa, dəstəyə həqiqətən də söykənərək bunu alqış və təqdir etmək lazımdır. Bizim eyni zamanda fiziki və virtual olaraq bu hibrid formatda bir araya gəlməyimiz COVID-19 pandemiyasının təəssüf ki, hələ də geridə qalmadığına dəlalət etsə də və bu virusun bir ildən artıqdır ki, biz görürük ki, bu müddət ərzində bir çox yollarla, bir çox tərzdə gündəlik həyatımıza təsir edir, nüfuz edir. Eyni zamanda COVID-19-un bütün dünyada olduğu kimi Azərbaycanda da yaratdığı aşkar problemlərə baxmayaraq, bugün biz rəsmi olaraq erkən yaşda uşaqların inkişafı üçün bu yeni işə başlayırıq. Və sevindirici haldır ki, son bir il ərzində uşaqların erkən yaşda inkişafına investisiyaların, sərmayələrin dəstəkləməsi üzrə böyük işlər görülmüşdür. Bu işin böyük hissəsi Avropa İttifaqından olan tərəfdaşlarımızın sayəsində mümkün olmuşdur. Mən cənab Kristusis Yankauskasın burada olduğunu nəzərə alaraq ona şəxsən təşəkkür edirəm.
Ailə həyatına pandemiyanın təsiri və xüsusilə yeni valideynlər üçün pandemiyanın yeni yaratdığı o gərginlik son bir il ərzində görülən işləri zəru etmişdir. Bu işlər hətta uzadılmış karantin müddəti ərzində də davam etmişdir. Məsələn, evdə kiçik yaşlı uşaqların valideynlərinə dəstək, təhsil nazirliyinin rəhbərliyi altında yeni icma əsaslı erkən təhsil mərkəzlərinin genişləndirilməsi, Səhiyyə Nazirliyi icbari tibbi sığorta üzrə Dövlət Agentliyi və Təbib ilə əməkdaşlıq çərçivəsində rayon səviyyəsində ana və uşaq sağlamlığının qorunması və qidalanma proqramlarına edilən sərmayə, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbərliyi altında ailələrə psixoloji və emosional dəstəyin göstərilməsi, vətəndaş cəmiyyətində olan dostlar, xüsusilə regionların inkişafı ictimai birliyi ilə tərəfdaşlığımızın bir hissəsi kimi həyata keçirilən valideynlik proqramları, bütün bunlar həqiqətən də ictimai səhiyyə böhranına baxmayaraq valideynlərə yüksək keyfiyyətli xidmətlərin göstərilməsi, dəstəyin göstərilməsinə imkan vermişdir fiziki və məsələ inkişafı dəstəkləmək baxımından. Lakin bilirsinizmi, COVID-19-un ev təsərrüfatlarına və milli iqtisadiyyata ümumilikdə, eləcə də təhsilə, psixoloji və psixi rifaha uzun müddətli təsiri, həmçinin erkən yaşda uşaqların inkişafına bu sərmayələrin qoyulmasının əhəmiyyətini artırır. Və məhz buna görə də erkən yaşda uşaqların inkişafı üzrə xidmətlərin göstərilməsinin təşviq və təmin edilməsi vacibdir. Bahar xanım burada insan kapitalını və investisiyaları qeyd etdi. İnsan kapitalına sərmayənin qoyulması bu mənada, yəni ki, beynəlxalq ekspertlər bunu qeyd edirlər ki, erkən yaşlarda edilən investisiyalar həqiqətən də sonradan öz bəhrəsini verir, xüsusilə uzaq görən strategiya çərçivəsində. Məhz bu mənada insan kapitalı xüsusilə vacibdir. Yəqin ki, bilirsiniz, uşaq beyninin inkişafı onun həyatının məhz ilk 5 il ərzində ən sürətli templə davam edir. Və bu inkişaf öz növbəsində xüsusilə onun böyüdükcə öyrənmək qabiliyyətinə təsir edir. Və başa düşmək lazımdır ki, bu erkən illərdə uşaqların düzgün fiziki-emosional qayğı ilə təmin olunması növbəti illərdə uşağın növbəti bu potensialın formalaşmasına və onun olğun həyatda, yəni artıq bir şəxsiyyət kimi bu olğun həyata qədəm qoymasına əhəmiyyətli təsir edir. Əslində, biz bilirik ki, erkən yaşda uşağın düzgün və yaxşı qidalanması və beyninin stimullaşdırılması sonradan onun yetkin yaşda qazanç potensialını 25% nə az nə çox artırır. Eyni ilə, erkən yaşlarda uşaqların inkişaf proqramlarına yatırımlar sonradan 13% gəlir gətirir. Necə gətirir? Yoxsulluğun azaldılması ilə, gəlir imkanların genişləndirilməsi ilə və böyüklər arasında rəqabət və əmək məhsuldarlığının artırılması ilə. Amma indi baxın, əksinə, əgər erkən yaşlarda uşaqların inkişaf proqramlarına investisiyalar qoyulmasa, hökumətlər səhiyyə və təhsil sahəsində zəruri korrektiv proqramları 2-3 dəfə daha yüksək xərclərlə üzləşirlər. Ona görə bunun prioritetləşməsi çox vacibdir. Bu xərclər əlbəttə ki, bir yük yaradır dövlət xərclərində. Odur ki, ölkələr tədricən, lakin inanla, COVID-19 dövründən çıxdıqca iqtisadiyyatı bərpa etməyə və canlandırmağa kömək edə biləcək sağlam, savadlı, məhsuldar və inamlı gənclər nəslinə real tələbat yaranacaq. Biz hesab edirik ki, bugün bir çox sektorlarda erkən yaşda olan uşaqların keyfiyyətli inkişafına investisiya qoyuluşu, necə ki, bu səhər buna biz şahid oluruq, Azərbaycana bu artım və uğur üçün daha möhkəm bir zəmin yaradacaqdır. Valideynlər haqqında da. Bilirsinizmi, valideynlər və onların uşaqları üçün birgə investisiyalarımızın və uşaqların erkən yaşlarda inkişafına dəstək layihələrin keçirilməsi ailələrə bu erkən illərin öhdəsindən daha yaxşı gəlməyə, ötən il ərzində təəssüf ki, pandemiya nəticəsində bəzi ailələrin qarşılaşdığı stres simptomunu, habelə bir çox ailənin yaşadığı valideyn vəzifələrinin təzyiqini azaltmağa, yəni bu stresi azaltmağa imkan verir bu müdaxilələr, bu layihələr. Yenə də bir daha vurğulayıram, hörmətli iştirakçılar, xanımlar və cənablar, mən çox şadım ki, bugün bizə qoşulmağa vaxt tapdınız. Bu Azərbaycanda erkən uşaqlı dövrünün inkişafına tək bugünün valideynləri və uşaqları naminə deyil, həmçinin növbəti nəsil uşaqlar və onların valideynlərinin naminə sadiqliyinizin və diqqətinizin əlamətidir. Növbəti nəsillər üçün də faydalıdır. Çox təşəkkür edirəm, çox sağ olun. Valideyn, dəyərli fikirləriniz üçün təşəkkür edirik.
Hörmətli qonaqlar, qeyd olunduğu kimi Avropa İttifaqı da Azərbaycanda erkən uşaqlıq dövründə inkişaf proqramına böyük dəstək göstərir. Məsələ ilə bağlı fikir bildirmək üçün sözü vermək istərdim Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri cənab Kestutis Yankauskasa. Buyurun, cənab Yankauskas. Sabahınız xeyir olsun. Xanım Muradova, Sultan müəllim, Edward, nazir müavinləri, hökumət nümayəndələri, Milli Məclis nümayəndələri, QHT nümayəndələri, xanımlar və cənablar, möhtərəm qonaqlar. Böyük məmnuniyyət hissi ilə canlı olaraq burada iştirak edirəm. Bir vaxtlar sahib olduğumuz həyata qayıtdım. Bu məni xatırlatdı. Həqiqətən də biz cəhdlərimizi gigiyena tərəfdən və immunlaşma baxımından, peyvənləşmə baxımından normal həyata mümkün qədər tez qayıtmaq üçün səy və cəhdlərimizi iki dəfə də artırmalıyıq. Avropa İttifaqı bildiyiniz kimi ən böyük bu layihənin sponsorudur, tövbə verəndir. Ümumiyyətlə, nə üçün biz bu layihəyə bu qədər önəm veririk? Ona görə ki, Avropa İttifaqı Azərbaycanın tərəfdaşıdır, Azərbaycanın dostudur. Biz burada əməkdaşlıq etmək əzmindəyik. Ən qabaqçıl praktikaları bölüşmək əzmindəyik. Uzun müddətli təbii ki, məqsədlərə nail olmaq üçün. Bu baxımdan əlamətdar nədir? İnsanlar nəyi istəyir? Əslində, cavab sadədir. İnsanlar ləyaqətli həyat istəyirlər, yaxşı təhsil istəyirlər, ləyaqətli iş imkanları, sosial müdafiə, sosial təminatı istəyirlər. Və özləri də vətənlərinin, ölkələrinin inkişafına tövbə vermək istəyirlər, şəhərlərin, icmaların inkişafına. Cənab Karvardzin ən yaxşı investisiyaları qeyd etdi. Ən yaxşı investisiyalar insan kapitalına olan yatırımlardır. Bilirsinizmi, çox zaman müxtəlif proqramlar, ekspertlərin məsləhətləri bu bazar investisiyalarla bağlı səslənir. Amma söhbət burada həyatdan gedir. Cəmiyyətin, xalqın həyatından gedir. UNICEF beynəlxalq ekspertdir. Məhz cəmiyyətə, həyata, investisiyalar sahəsində və ekspertlər nə deyirlər? Deyirlər ki, uşaqlara sərmayədən yaxşı sərmayə ola bilməz. Mən həqiqətən ümid edirəm ki, bu layihə Azərbaycanda bir növ təməl yaradacaqdır. İnsan kapital indeksini daha da inkişaf etməsi üçün, necə ki, Doing Business-də Azərbaycanın nailiyyətləri var, Doing Business hesabatında da. Məhz buna görə biz Azərbaycan təhsilatları ilə cəhdlərimizi birləşdirdik. Burada bir sıra nazir müavinləri, səhiyyə, əmək, sosial müdafiə, təhsil nazir müavinləri də buradadır. Bu, həqiqətən də bizim ümumi məqsədlərimizin nail olunmaq baxımından vacib layihədir. Yeni saziş baxımından bu nə üçün lazımdır? Bu saziş bizə bir hüquqi əsas verir. Bütün sektorlar özündə ehtiva edir. Həm iqtisadi, həm sosial həyatı. Və sizə deyim ki, bu layihələrin sayını artırmaq imkanı verir. Bağladığımız saziş. Sanki biz maşın, avtomobil idarə edirik. 20 ildir ki, bu avtomobili istifadə edirik. Amma bu avtomobili yeniləmək vaxtıdır. Bu ilin sonunda Şərq tərəfdaşlıq zirvə görüşündə vizirlərimiz toplaşacaqdır, rəhbərlər. Orada prioritetləri müzakirə edəcəklər. Mən əminəm ki, onlar bərpa, islahat və bir də ki, müqavimət məsələlərini xüsusilə gündəmdə müzakirə edəcəklər. Mən də böyük həvəslə Azərbaycanın bax bu gündəmdə iştirakını gözləyirəm. Pandemiya bizə nə görsətdi? Görsətdi ki, səhiyyə və sağlamlıq həyatımızda, cəmiyyətdə nə dərəcədə önəmlidir. Cari proqramda biz sosial-iqtisadi bərpaya və dayanıqlı inkişafa önəm veririk. Dünən əslində elə buna bir bütün günü həsr etdik. Gənəli ki, proqramla bağlı müzakirə keçirdik. Burada söhbət səhiyyə sisteminin genişlənməsindən gedir, hamı üçün əl çatan olması və regional inkişaf, xüsusilə Azərbaycanın daha zəif inkişaf etmiş regionları üçün bir şey vurulayım. Bilirsinizmi, bütün bu proqramlar Avropa İttifaqına maliyyələşdirdiyi, dəstəklədiyi, icra etdiyi proqramlar bütün Azərbaycan və Azərbaycan xalqı üçündür.
burada iştirak edən qurumlar və təhsisatların uzun müddətli əməkdaşlıq tarixçəsi var. Biz sizin iştirakınızı və kollektiv tövbənizi salamlayırıq, dəstəkləyirik, alqışlayırıq. Xüsusilə söhbət erkən uşaq dövründən gedirsə, biz əminik ki, bu kampaniya minlərlə gənc Azərbaycanlıya, yeni nəsil Azərbaycanlıya daha yaxşı həyat imkanlarına sahib çıxma imkanı verəcəkdir. Mən bu layihədə iştirak edən təşkilat olaraq bütün tərəfləri icmaların və qeyri hökumət təşkilatların potensialından tam istifadə etməyə çağırıram. Xüsusilə lokal, yerli qeyri hökumət təşkilatları imkanlarından bizə nə lazımdır? Biz icmanı gücləndirməliyik, vətəndaş cəmiyyətini cəlb etməliyik ki, dayanıqlı inkişaf məqsədlərinə nail olaq. Azərbaycanın qarşısında böyük vəzifələr dayanır. Bərpa, barışıq, həmçinin inkişaf. Bütün bu məqsədlərə mən düşünürəm ki, vətəndaş cəmiyyətini tam mənada cəlb etməklə, bütün insanları cəlb etməklə nail ola bilərsiniz. Bu, bazar ertəsi bir digər proqramı 3 milyon avro büdcəsi olan UNDP ilə birlikdə, BMT İnkişaf proqramı ilə birlikdə innovasiya əsaslı və dayanıqlı vətəndaş cəmiyyəti Azərbaycanda burada əsasən sosial sahibkarlıq məqsədi güdən proqramdır. Mən sizə bu proqramdan istifadə etməyi təklif edirəm. Bir təklifim də var. Bu layihə, yəni regionlarda uşaqlara, xüsusilə məktəbə qədər yaşda olan uşaqlara erkən öyrənmə imkanlarının yaradılması baxımından biz onlar üçün yer tapmalıyıq ki, onlar qarşılıqlı ünsiyyətdə olsunlar təmasda. Mən çox zaman avtomobillə səyahət edəndə Azərbaycan regionlarını görürəm, bu çox gözəl, təmtəraqlı idman komplekslərini. Gəlin, bu idman komplekslərdən maksimum fayda alınaq, uşaqlar üçün faydası olsun, idmanla məşğul olsunlar, vaxtlarını, asidə vaxtlarını, inkişaf baxımından keçirsinlər. Sonda nə deyə bilərəm? Mən bütün tərəf müqabillərə təşəkkürümü bildirirəm UNICEF-ə, Regionların İnkişafı İctimai Birliyinə, Heydər Əliyev Fonduna və bütün dövlət tərəf müqabillərimizə, tərəfdaşlarımıza bu kampaniya qoşulduqlarına görə təşəkkürümü ərz edirəm. Mən ümid edirəm ki, erkən uşaqlı dövründə inkişaf proqramı və ümumiyyətlə kampaniyanın özü Azərbaycan xalqını və gələcək nəsilləri tövbə verəcəkdir, bəhrə verəcəkdir. Çox sağ olun. Fikirləriniz üçün təşəkkür edirik. Hörmətli qonaqlar, açılış nitqlərindən sonra indi istərdik erkən uşaqlıq dövründə inkişafla bağlı hazırlanmış qısa video çarxı nümayiş etdirək. Qeyd edeyim ki, video çarx erkən uşaqlıq dövründə inkişaf layihəsi çərçivəsində hazırlanıb. Buyurun. Erkən uşaqlıq dövründə inkişaf uşaqların mayalanmadan 8 yaşına qədər olan dövrünü əhatə edir və bu zaman onların xüsusi diqqətə ehtiyacı var. Erkən uşaqlıq beynin ən sürətli inkişaf etdiyi və dəyişikliklər ən həssas seviyyəyə verdiyi xüsusi və həlledici dövrdür. Tərbiyə, qayğı, stimullaşdırılma, adekvat qidalanma və tibbi xidmət bu mərhələdə beynin inkişafına əhəmiyyətli dərəcədə təsir göstərir. Əldə olunan məlumatlara əsasən, uşaqlar vaxtında yaxşı qidalanma, adekvat qayğı və stimullaşdırma ilə təmin edilsələr, onlar həm zehni, həm də fiziki cəhətdən tam şəkildə inkişaf edəcəklər. Uşaqlara erkən yaşlarında yaxşı təlim, tərbiyə və qayğı göstərildikdə, onlar zehinlərini, dil və danışıq, emosional və sosial bacarıqlarını tövlüklə inkişaf etdirə biləcək, eləcə də məktəbdə daha yaxşı nəticələr əldə edəcək və böyük daha məhsuldar olacaqlar. Uşağın erkən yaşlarda inkişafı 4 əsas mərhələdən ibarətdir. Mayalanmadan doğuşa qədər, ana bətnində hamiləlik zamanı 3 yaşa dək, 3 yaşdan 6 yaşa dək, 6 yaşdan 8 yaşa dək. Bu mərhələlərin hər birində hər bir uşağın tam mənada inkişafını təmin etmək üçün onun yaşına uyğun müvafiq dəstək tələb olunur. Təşəkkür edirik. Hörmətli qonaqlar, vurğulandığı kimi UNICEF Azərbaycanda erkən uşaqlıq dövründə inkişaf proqramına texniki dəstək göstərir və EUD layihəsinin icraçılarından biridir. İndi istərdim sözü UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbərinin müavini xanım Min Yuana verim. Buyurun, xanım Yuan.
Thank you, distinguished guests. Thank you for all your participation today. Today, I would like to give a brief introduction of the early childhood program, the situation in the country, the concept, as well as the program under implementation. Thanks for all the keynote speakers. They have mentioned a lot of key. Açılışta nit söyleyen konuklara teşekkür ederim çok değerli fikirlerinize göre. İndi sikecek Allah'ı. Global tədqiqata görə 80% uşaqlar, məhz 3 yaşa qədər, onların inkişafının 80%-i 3 yaşa qədər baş verir. Yəni, doğuşdan və sonraki mərhələyə qədər, 2 yaşa qədər uşağın təmas, uşaqla ünsiyyət çox vacibdir. Artıq natiqlər öz çıxışlarında erkən uşaqlıq dövründə inkişafın əhəmiyyətini qeyd etdilər. Erkən uşaqlıq dövründə investisiyaların artılması uşaqların sağlamlıq təhsili baxımından maliyyətlərini artıracaqdır, öyrənməni stimullaşdıracaqdır onlar böyüyəndən sonra. Digər tərəfdən nəticə etibarilə yoxsulluğun azaldılmasına və səhiyyə problemlərinin azalmasına gətirib çıxaracaqdır. Digər tərəfdən cəmiyyət daha dolğun, cəmiyyət daha bütöv olacaqdır. Və erkən uşaqlı dövrünün inkişafı həmçinin də 4.2 bəndi ilə uzlaşır. Dayanıqlı inkişaf məqsədləri ilə, yəni bütün qız və oğlanların bərabər qayğı, inkişaf imkanları, təhsil və səhiyyə imkanlarına faydalanmasına ehtiva edən məsələ ilə uzlaşır. Yəni, indikatorlar var, elə göstəricilər var. Bu ilin əvvəlində UNICEF bu göstəricilər işləyib hazırlanmışdır. Erkən uşaqlı dövrünün inkişafını müəyyən etmək üçün buna ECD indeks deyirlər ingilis dilində. Həmçinin də metodologiya işlənib hazırlanmışdır. Bütün üzv olan dövlətlərdə 2030-cu ilə qədər dayanıqlı inkişaf məqsədlərinə nail olmaq baxımından, yəni bu çərçivədə hazırlanmış bir indikatorlardır, göstəricilərdir. Bu layihə özü də ətraflı, müfəssəl layihədir. Və biz bu valideynlik, tərbiyyə və qayğı modelinə xüsusilə önəm veririk. İçində 5 pillə var. Birinci pillə, birinci segment immunlaşmadır, yəni sağlamlıqla uşaq xəstəliklərinin qarşısının alınması, erkən aşkarlanması, əlillik hallarının erkən müəyyən olunması, həmçinin də təmiz içməli su ilə təminatdır və sular, çirkli suların təmizlənməsi. Növbəti mərhələ ana südünə qidalanmadır 6 aya qədər bütün uşaqlar üçün və qida əlavələri ilə təmin olunması. Üçüncü erkən öyrənmədir ki, biz məktəbə qədər təhsil haqqında danışırıq burada və digər öyrənmə imkanlarının təmin olunmasıdır. Yəni, oyuncaqlardır, kitablardır və interaktiv, böyüklər interaktiv təmas vasitələridir və digər uşaqlarındır. Növbəti dördüncü pillə məsuliyyət hissi yüksək olan valideynlikdir. Yəni, uşağın valideynlərlə, qəyyumlarla, tərbiyə verən ailə üzvləri ilə qayğı və diqqət fonunda lazımı diqqətlə təmin olması 5-ci təhlükəsizlikdir və əminlikdir. Əmniyyət üzr istəyirəm. Yəni, hər hansı bir şiddətdən, zorakılıqdan, etinasızlıqdan uşaqların qorunması ki, bu da bilirsiniz ki, olmayanda uşaqların xəsarət almasına gətirib çıxarır və həmçinin hava, çirkli havadan qorunması onların, yəni havanın keyfiyyətinin yaxşılaşdırılması məsələlərindən də uzlaşan bir şeydir. Travma və streslərdən uşaqların uzaq olması da məhz bu bölümə aiddir ki, biz bunun pandemiya vaxtı daha bariz gördük. Uşaqların yəni böyüməsi üçün yaradılan o müsbət şərait məsələsi nə dərəcədə önəmlidir. Erkən uşaqlıq dövründə vəziyyət. Söhbət burada tək bütün Azərbaycandan gedmir. Bu, əslində, Avropa İttifaqının dəstəklədiyi bu
2019-cu ildə erkən uşaqlıq dövründə inkişaf layihəsinin bir hissəsi kimi aparılan qiymətləndirmədir. Çəhrəyi rəngdə nə görürük? Bu prenatal və postnatal, yəni doğuşdan əvvəl və sonrakı olan qayğıdır. Yəni bütün səhiyyə sistemi üzrə kifayət qədər yaxşı performans görürük. Yaxşı, yəni iş əmsalı var, xidmət əmsalı var. 85% burada göstərici var. 91,9% postnatal qayğı qadınlar üçün və müvafiq olaraq da uşaqlar üçün. Bununla belə müəyyən sahələr var ki, orada çağırış, yəni çətinlik yaşanılır. Mən öz kompüterimə baxıram, ona görə üzr istəyirəm. Bir balaca yubanmaya görə. %55% Bu təmasdan gedir, yəni ana ilə körpənin övladının birbaşa təmasından gedir. Buna yəni dəridən dəriyə təmas və təəssüf ki, burada biz 50% nisbət görürük haradasa yarıba-yara. Halbuki bu təmas çox vacibdir. Yəni, diaqrama qayıdın, zəhmət olmasa böyük ekranda. Təşəkkür edirəm. Mavi rəngdə nə görürük? Bu aşağı ana südü ilə qidalanmadır. Yəni milli səviyyədə təəssüf ki, gördüyünüz. Yəni 2013-cü ildə aparılan tədqiqatda orada 7,8 var idi. 4 rayonda aparılmışdır bu araşdırma, tədqiqat. 11,4% sonrakı mərhələlərdə və immunlaşmaya baxaq, qəhvəyərəyindən olan. Biz bilirik ki, Azərbaycanın immunlaşma səviyyəsi burada uşaqlar arasında yüksəkdir. Amma gəlin baxaq, valideynlər nə dərəcədə bundan xəbərdardırlar, məlumatlardırlar. Sual verdi ki, sizin uşaqlar immunlaşıblarmı? Yəni, peymədlənmə keçibmi? Amma təəssüf ki, bunu başa düşən valideynlərin və respondentlərin faiz göstəricisi zəif idi. Yaşıl rənglə Mən indi ingilis dili variantına baxıram, çünki böyük ekranda zənnimcə Azərbaycan variantıdır. Özür istəyirəm, təşəkkür edirəm, tapdım. Bu xəstəliklərə nəzarətdir. Uşaqların diareyadır və həmçinin də keskin respirator infeksiyalardır. Biz görürük ki, bunun yarısı, uşaqların yarısı, ailələrin yarısı bu simptomlarla bağlı çətinliklər çəkirlər və sarı rənglə olanlar əlillik və funksional çətinliklərdir. Burada nə görürük? 52% uşaqlar, yəni əlillik haqqında məlumat daxil olan uşaqlarda, onların 3-də 2-sinin hətta 3 yaşa qədər aşkarlanmışdır. Yəni söhbət nədən gedir? Erkən aşkarlanmadan gedir. Əlillik hallarının erkən mərhələlərdə aşkarlanması çox vacibdir ki, sonradan müdaxilələr edilsin. Ki, məktəb yaşına qədər artıq onlarda bu məhdud sağlamlı imkanları ilə bağlı tədbirlər görülsün. Növbəti diaqramda olan isə erkən öyrənmə ilə bağlıdır. 20% uşaqların 20% 59 aya qədər təftəyə qədər onlar erkən öyrənmə fəaliyyətlərinə cəlb olunurlar. 5 yaşı üçün faiz 65%-dir. Yəni məktəbə hazırlıq proqramlarına qatılma. Bu məlumatlar 2019-cu ilə aiddir. Bu proqram üzrə Təhsil Nazirliyi tədbirlər görür. Təbii ki, indi faiz dərəcələri yaxşılaşmışdır, amma diaqramda gördüyünüz 2019-cu ilə aiddir. Ev şəraitində erkən öyrənmə, biz görürük 10%, yəni 10 ailədən birində 3-dən çox kitab var. Yəni 90% ailələrdə evdə uşaq kitabları belə çıxır ki, yoxdur. Ailələrin yarısında 2-dən çox oyuncaq var. Yəni, uşaqların oynaya biləcəyi
gəlinci uşaq oyuncaqları var. Valideynlərin dəstəyi üzrə 44%, yəni o uşaqlar öyrənmə prosesində dəstək alırlar. Yalnız 2% də biz bunu ataların iştirakını görürük. Görürük ki, atalar ümumiyyətlə iştirak etmirlər. Belə çıxır ki, uşaqlarla bax, o öyrənmə prosesində təhlükəsizlik baxımından, əmniyyət baxımından Barxanımda qeyd etdiyi məsələlər çox vacib aktualdır. Erkən nikahlar 5 qadından biri 2024 yaşına qədər, yəni o dövrdə evləniblər ailə qrupları. 3% deyir ki, onlar hətta doğuş ediblər 18 yaşına qədər. Və 3-də biri 33% hardasa qadınlar, qadın respondentlər demişdilər ki, yəni ya, yanlış nəsə etdikləri zaman o həyat yoldaşları onları döyürmüş. Yəni şiddətlə üzləşiblər. Digər bir göstərici, uşaqların yarısından çoxu 1 yaşdan 14 yaşa qədər onlar fiziki cəza ilə üzləşiblər ailədə. Uşaqların yarısından çoxu tütün şəraitində böyüdüblər, böyüyürlər. Yəni, siqaret çəkilən bir mühitdə böyüyürlər. Bu, bəzi həll edici, açar məlumatlardır, nəticələrdir. Yəni də deyirəm, bu milli reprezentativ məlumat deyil. 4 rayonun Abşeron, Gəncə, Şirvan və sonuncu rayon hansıydı? Ağcabədi, bəli. Bu 4 rayonda, pilot rayonda aparılan tədqiqatdır. Amma yenə də erkən yaşlarda tədbirin görülməsinə, tədbirlərin görülməsinə və dəstəyə dəlalət edir ki, bu həyat keçirilməlidir bu tədbirlər. Fiziki sağlam, psixoloji cəhətdən qayğı görən, sosial cəhətdən kompetensiyalı hazır və öyrənməyə hazır olan təbii ki, bir mühitin formalaşması çox vacibdir valideynlər üçün, ailələr üçün. Əsas məqsəd bu idi. Qlobal olaraq, erkən uşaqlıq dövründə inkişaf sahəsində UNICEF güclü kampaniyalar həyata keçirilir. Tək UNICEF deyil, əslində digər BMT-nin Ümumdiyyə Səhiyyə Təşkilatı, Dünya Bankı da bizə qoşulmuşdur və 6 əslində müraciət olmuşdur qlobal miqyasda tədbirlərin görülməsinə bağlı 6 belə bir müraciət olmuşdur və onların 4-ü operativ və təxirə salınmaz tədbirlər olmalıdır və erkən uşaqlıq dövründə vacib tədbirlərin həmçinin də ailə daxilində müsbət mühitin formalaşması və həmçinin də dövlət özəl sektorunda bununla bağlı erkən uşaqlıq dövrünün dəstəklənməsi üçün siyasətin həyata keçirilməsi, təlimatlanmanın təmin olunması, ümumiyyətlə, yəni iş yerlərində də düzgün mühitin yaradılması ki, ailələrə dəstək üçün. Məlumatların toplanılması və burada öhdəlik əsaslı liderliyi nümayiş etdirilməsi ki, bugün biz bunun şahidi oluruq bu tədbirdə. Və yaxşı valideyn xidmətləri, yəni şüurlu şəkildə, bilikli şəkildə valideyn vəzifələrinin icra olunması. Yəni, biz nə görürük? Görürük ki, bunlar hamısı çox vacibdir. Erkən uşaqlıq dövründə inkişaf baxımından istər valideynlər, istər cəmiyyət olsun, yeni nəslin yetişdirilməsində icra baxımından nə gördük? Erkən uşaqlıq dövründə inkişaf proqramının tətbiqində mümkün qədər çox şəkildə resursların istifadə olmasına cəhdi görürük. Ölkədə də yəni mümkün olan resurslardan istifadə olunur. Səhiyyə sektorda bizim tərəfdaşlarımız, Səhiyyə Nazirliyi, təbib, İcbari Sığorta üzrə Dövlət Agentliyi, həmçinin də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi Aktada bizə qoşulmuşdur. Erkən uşaqlıq dövründə öyrənmə ilə bağlı Səhiyyə Nazirliyinin
tədbirləri var, məktəbə hazırlıq və erkən öyrənmə. Həmçində prezident administrasiyasının yəqin ki, nümayəndələr də qeyd edə bilərlər. Bu məktəbə qədər təhsil müəssisələrində, bağçalarda uşaqlarla bağlı həyata keçirilən layihələrin də çox böyük önəmi var. Əmək Nazirliyinin sosial dəstəyini xüsusilə qeyd edə bilərəm. Valideynlərin təhsili və təlimləndirilməsinə bağlı biz çox sıx olaraq İdarəli Fondu ilə, həmçində Ailə Qadın Uşaq Problemləri Komitəsi ilə, təbiblə də işləmişik. Çox vacib olaraq cənab səfirin də qeyd etdiyi məsələ vətəndaş cəmiyyəti. Proqram vətəndaş cəmiyyəti təşkilatları tədbirlərin həyata keçirilməsində onların xidmətlərindən faydalanmışdır. 15-dən çox təşkilat proqramın müxtəlif elementlərində iştirak etmişdilər, pilot layihələrdə töhfə vermişdilər. Təbii ki, özəl sektorla da işbirliyi çox vacibdir. Elmi dairələrlə də işbirliyi vacibdir. Yəni ki, texniki dəstək baxımından da resurslar var. Və burada ekspertlərlə yanaşı tələbələrin də bu proqramlara cəlb olunması vacibdir. Xüsusilə söhbət resurs mərkəzlərindən gedirsə və nəhayət sonda olsa da həmişə təbii ki, heç də az olmayan hökumət bizim tərəf müqabimizdir. Xüsusilə əgər söhbət erkən uşaqlıq dövründə sərmayədən gedirsə, Maliyyə Nazirliyi, Maliyyə Modallıq çox vacibdir. Bu sahəyə ayrılan vəsaitlər və büdcə təbii ki, işlərin müvəffəqiyyətinə xidmət verir. Bu sahədə siyasətin formalaşması, rəqəmsallaşma işləri də məhz bu proqramın dayanıqlığı üçün münbit şərait yaradır. Ölkədə erkən uşaqlıq dövrünün inkişafı üçün. Zənnimcə, burada mən sözümü yekunlaşdırım və keçirik kommunikasiya strategiyasına və sözü böyük məmnuniyyətlə tərəf müqabilərimizə verirəm. Regional İnkişaf Birliyindən onlar resurs mərkəzləri haqqında danışacaqlar və ümumiyyətlə milli kampaniya haqqında danışacaqlar. Son slaydı da icazənizlə göstərmək istərdim. Kampaniyanın tərtib olunması, onun ərsəyə gəlməsi. Biz sosial-ekoloji modeldən istifadə etmişdik ki, o müxtəlif təbəqələri özündə ehtiva edir. Uşaqları, ailələri, icmaları, xidmət təchizatçılarını və ümumiyyətlə hökumət sistemini ki, orada siyasət səviyyəsində, strategiyanın formalaşma səviyyəsində dəstək lazımdır. Yəni, uşaqları əhatə edən, bax, bu bütün mühit münbit olmalıdır. Növbəti nəsil üçün, bir halda ki, biz insan kapitalı haqqında danışırıq. Bugünkü uşaqlara sərmayə, gələcəyə sərmayədir. Çox sağ olun, diqqət çəkirəm. İnformativ təqdimat üçün təşəkkürümüzü bildiririk. Hörmətli qonaqlar, qeyd edildiyi kimi, Regional İnkişaf İctimai Birliyi də erkən uşaqlıq dövründə inkişaf layihəsinin icraçı tərəfdaşlarındandır. Layihə çərçivəsində bugünə dək icra olunmuş və icrası nəzərdə tutulan fəaliyyətlər haqqında təqdimatla çıxış etmək üçün sözü vermək istərdim Regional İnkişaf İctimai Birliyinin erkən uşaqlıq dövründə inkişaf EUD layihəsinin rəhbəri Nəzrin Şirinovaya. Buyurun, Nəzrin xanım. Çox sağ olun. Hörmətli tədbir iştirakçıları, öncəliklə hər birinizi salamlayıram. Diqqətinizə çatdırıram ki, Regional İnkişaf İctimai Birliyi və BMT-nin Uşaq Fondu UNICEF-in Azərbaycandakı nümayəndəliyi və Avropa İttifaqının maliyyə dəstəyi ilə erkən uşaqlıq dövründə inkişaf layihəsi həyata keçirilir. Layihə 2019-cu ilin 18 dekabr tarixində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyeva və BMT-nin Uşaq Fondunun Azərbaycandakı nümayəndəliyinin rəhbəri Edward Karvardian tərəfindən imzalanmış anlaşma memorandumu əsasında həyata keçirilir. Layihənin icrasına 2019-cu ilin fevral ayında start verilmişdir və dekabr 2020-ci ilə bitməsi nəzərə tutulur. Min xanım Yuanın da qeyd etdiyi kimi layihənin 4 hədəf regionları var. Gəncə və Şirvan şəhərləri, Ağcabədi və Abşeron rayonları. Layihənin hədəf auditoriyası valideynlər, himayədarlar, sosial, təhsil, tip sayəsində çalışan mütəxəssislər, qanunverici orqanların nümayəndələri, dövlət qurumları, QHT-lər, gənclər təşkilatları, valideyn birlikləri və media işçiləridir. Layihənin məqsədi
0-8 yaş arası uşaqların sosial, fiziki və əqli inkişafı, sağlamlığı, düzgün qidalanması, təlim tərbiyəsi, uşaqlara inkişaf dinamikasının izlənməsi və inkişafın stimullaşdırılması haqqında valideyn və digər maraqlı tərəflərin maarifləndirilməsi, bu sahədə çalışan səhiyyə, təhsil, sosial xidmət işçilərinin təkmilləşdirilməsi, uşaqların erkən inkişafı dövründə təhlükəsiz və stimullaşdırıcı mühitin yaradılması, onların qayğı ilə əhatə olunması, uşaqlar və valideynlər arasında emosional bağlılığın təşviqi üçün dəstək proqramlarının hazırlanmasıdır. Layihə səhiyyə və kommunikasiya istiqaməti üzrə icra olunur. İlk hissədə erkən uşaqlıq dövründə inkişaf portalının və mərkəzinin yaradılması, ikinci hissədə isə İctimai marifləndirmə kampaniyasının aparılması nəzərə tutulur. EUD portalı və mərkəzinin yaradılması yaradılmasında əsas məqsəd müvafiq sahədə çalışan mütəxəssislərin arasında şəbəkənin yaradılması, uşaq inkişafı üzrə praktiki təlimlərin keçirilməsi və paralel olaraq mütəxəssislərin dəstəyi ilə valideyn-uşaq münasibətlərinin düzgün formalaşmasını təmin etməkdir. EUD mərkəzində valideynlərin, səhiyyə işçilərinin, sosial, təhsil, sahədə çalışan mütəxəssislər üçün erkən uşaqlıq dövrü ilə bağlı müxtəlif təlim proqramlarının hazırlanması, valideynlər üçün uşaqların təhlükəsiz və stimullaşdırıcı mühitdə böyüməsini təmin edilməsi məqsədi ilə proqramların hazırlanması, gender təlimi proqramlarının hazırlanması, həssas qrup kateqoriyasına aid olan uşaqların ailələrinə dəstək proqramlarının hazırlanması, yeni ailə qurmaq istəyən gənclərin ailə planlaması sayəsində proqramların hazırlanması, yeni ailə qurmuş gənclər üçün hamiləlik dövrünə dəstək proqramlarının hazırlanması, regionlarda müvafiq sahədə çalışan mütəxəssislər və resurs mərkəzi arasında əlaqələrin yaradılması, müxtəlif maarifləndirici və məlumat verici materialların hazırlanması, uşaqların beyin motorikasının inkişafı üçün fiziki məşğələlərin, uşaqlar və valideynlərin emosional bağlılığının təşviqi üçün məşğələlərin, nitq qabiliyyətlərinin inkişafı, eyni zamanda da fiziki intellektual oyunların keçirilməsi nəzərə tutulur. Mütəxəssislər, valideynlər və digər maraqlı tərəflər uşaqların erkən inkişafı ilə bağlı dolğun məlumatlandırılması üçün vacib resurslardan biri olan EUDAS portalı yaradılmışdır. Portal 11 bölmədən ibarətdir. Mütəxəssislər tərəfindən yerli və xarici mənbələr istinad olunaraq kontent daimi yenilənməkdə və təkmilləşdirilməkdədir. Məlumat üçün bildiririk ki, maarifləndirmə sayəsində artıq bir çox işlər görülmüşdür. Belə ki, müxtəlif sosial platformalarda EUD Facebook, Instagram və YouTube səhifələri yaradılmışdır. Ötən müddət ərzində bu səhifələrdə artıq 200-dən çox post paylaşılmışdır. Eyni zamanda valideynlərin maarifləndirilməsi üçün interaktiv canlı yayımlar təşkil edilmişdir. EUD Milli Kampaniyası çərçivəsində hədəf regionlarda yerli icra orqanlarının və maraqlı tərəflərin dəstəyi ilə mütəxəssislərin maarifləndirilməsini təmin etmək üçün təlim proqramlarının təşkili, nümunəvi təcrübənin təbliğini təmin etmək məqsədi ilə EUD festivalı, həmçinin sərgilərin keçirilməsi nəzərdə tutulur. Layihə çərçivəsində həmçinin media işçilərinin də təlimləri nəzərdə tutulur. Eyni zamanda maarifləndirmə məqsədi ilə müxtəlif sosial çarxların, televiziya və radio proqramlarının da yaradılması nəzərdə tutulur. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Nəzrin xanım, təşəkkür edirik təqdimatınız üçün. Hörmətli qonaqlar, bununla da EUD konsepsiyası və EUD layihəsi haqqında təqdimatları başa çatdı. İndi isə istərdik EUD layihəsi çərçivəsində hazırlanmış, EUD portalına həsr olunmuş video çarxı diqqətinizə çatdıraq. Buyurun. Hər saniyə körpənizin beynində 700 yeni neyron əlaqəsinin yarandığını, övladınızla nə qədər pozitiv ünsiyyət qurursunuzsa, neyron əlaqəsi sayının bir o qədər artdığını və bunun da övladınızın zəhni inkişafı və psixoloji dözümlülüyünün artmasına kömək etdiyini, ana südünün bir çox hallarda övladınızın həyatını xilas etdiyini bilirsinizmi? Bəs oyunların övladınız üçün faydalı olduğunu, ya bunun sadəcə vaxt etkisi olduğunu hesab edirsiniz?
ev mühitin hansı hallarda evladınız için tehlikeli olduğunu bilirsiniz? Bu tipli suallara daha faydalı cevap tapabilmeniz maksadıyla sizin için Eudi portalını yarattık. Portalımızda az yaşlı uşağların sağlamlığı, təhsili, inkişafı və müdafiəsi ilə məşğul olan mütəxəssislər də daxil olmaqla hər kəs peşəkar inkişaf üçün mühüm resurslar əldə edə bilər. Eudi az, övladınızın erkən dövrdə inkişafı zamanı sizin ən yaxın dostunuza çevriləcək. Təşəkkür edirik. Hörmətli qonaqlar, çıxışlardan da qeyd olunduğu kimi, uşaqların erkən yaşdan sağlam böyüməsini təmin etmək üçün bir çox maraqlı tərəflərin sistemli əməkdaşlıq etməsinə ehtiyac var. Tədbirdə məhz bu maraqlı tərəflərin nümayəndələri də iştirak edir və mövzu barəsində onların fikirlərini bilmək də maraqlı olardı. İndi tədbirimizin müzakirə sesiyasına keçirik. Diqqətinizə çatdırım ki, müzakirələr üçün ümumilikdə 30 dəqiqə vaxt ayrılıb və xahiş edirəm bunu nəzərə alaq və çıxışlara qısa reqlamentə sığışdıraq. İlk olaraq sözü vermək istəyərdim Milli Məclisin deputatı Hicran xanım Hüseynovaya. Qeyd edim ki, Hicran xanım konfransa onlayn formatda qoşulacaq. Buyurun, Hicran xanım, söz sizdədir. Biz eşidə bilmirik deyəsən. Hicran xanım bizi eşidə bilirmi? Texniki heyətdən xahiş edirəm. Çox üzr istəyirik. Texniki bir nasazlıq baş verib, aradan qaldırmağa çalışırıq. İqamətində hər bir aktual məsələni nəzərə alır və uyğun normativ hüquq sənədlər də qəbul edilir. Və bugün ölkədə hər bir uşaq üçün bərabər imkanlar yaradılmışdır və onlar üçün təhsil, tibb, istirahət və digər xidmətlər əl çatandır. Və ədalətli, inklüziv də çıxış imkanları var. Elə biz də deməli Milli Məclisdə, bizim komitədə bir çox elə burada bugün səslənən məsələləri də müzakirələrdə, dinləmələrdə bir çox dövlət qurumları ilə birgə tez-tez deməli bunları səslədirik və gələcəkdə də bunu nəzərdə tuturuq. Bununla yanaşı uşaqların lap erkən dövrdən inkişafı məsələsi olduqca vacib məsələlərdən biridir. Və belə ki, erkən uşaqlıq dövrü inkişafı yaxşı sağlamlıq, məhsuldar öyrənmə və rifahın təməli ilə yanaşı gələcək insan kapitalın formalaşması üçün əsas hesab edilir. Və erkən uşaqlıq dövrü inkişafına sərmayə qoyulduqda təkcə uşaqlar deyil, eyni zamanda ailələr və bütövlükdə dövlət də faydalanır. Valideyn və ya uşaq qayğı göstərən şəxs uşağın erkən yaşlarından sağlam və normal sosial mühitdə böyünməsinə imkan verir. Bugün burada bir neçə səsləndirilən fikirlər, göstərilən bu deməli araşdırmalar o cümlədən də bir neçə suallar deməli yaradır. Ona görə ki, əsasən bu, mən belə başa düşürəm ki, hazırlanmış bu videolar, bunlar daha çox deməli bizim ən belə ağır bir dövrü əhatə edir. Bu şəraitdə, bu karantin dövründə və sonra müharibə şəraitində belə bir informasiyanı almaq və bunları toplamaq bir tərəfdən bu çox vacib məsələdir. Amma o bir tərəfdən mənə belə gəlir ki,
bir çox rəqəmlər orada o qədər də düzgün göstərilmir. İndi yəqin ki, bunu bir yenə də araşdırmaq lazımdır və buna çox ciddi yanaşmaq lazımdır. Ona görə ki, bir çox orada məsələlər var ki, xüsusilə karantin dövründə əsasən ailələr izolyasiya olan dövrdə biz daha çox görürdük ki, valideynlər uşaqlarla daha sıx deməli əlaqələr yaradırdı və daha çox burada bir-birinə olan münasibətlər daha çox diqqət var idi və ona görə mən belə düşünürəm ki, burada bir neçə məsələlər var, indi bunları hamısına vaxt lazımdır ki, bunları sadalamaq, amma mənə belə gəlir ki, yaxşı olardı ki, yenə də Ailə Qadın Uşaq Komitəsinin deməli kolleksivi bir də buna bir diqqətlə yanaşsın və bunlara bir nəzarət eləsin. Ona görə ki, bu beynəlxalq təşkilatın tərəfindən yayılmış bir məlumatdır və buna biz həmişə daha ciddi münasibət göstərməliyik. Amma əslində bir çox verildiyi bu layihədə tövsiyələr, gələcək üçün, əlbəttə ki, inkişaf üçün lazım olan məsələlər, bunlar hamısı bizi daha da sevindirir. Mən Heydər Əliyev Fondunun, Ailə Qadın və Uşaq Problemləri Dövlət Komitəsinin, UNICEF-in, Avropa İttifaqının, Regional İnkişaf İctimai Birliyinin bu layihəsinin müsbət qiymətləndirirəm. Azərbaycan 2030-cu illərə dayanıqlı inkişaf sahəsində gündəlikdə əks olunan dayanıqlı inkişaf məqsədlərinə çatmaq üçün çox şahəli fəaliyyət göstərir və bunu nəzərə alaraq burada mütləq qeyd etməliyik ki, erkən uşaqlıq dövrü inkişafı 17 dayanıqlı inkişaf məqsədlərindən 11-inə də elə demək olar ki, nail olmasına töhfə verir. Hörmətli tədbir iştirakçıları, uşaq ailənin davamçısı olduğu kimi dövlətin və gələcəyidir, onların kapitalıdır və insan kapitalının inkişafı hər bir ölkənin, o cümlədən də Azərbaycanın qarşısında dayanan əsas məqsəddir. Çünki insan kapitalına qoyulan investisiya bütövlükdə insanların rifahı, dövlətin inkişafı deməkdir. Və onu da nəzərə alaq ki, ən çətin dövrlərdə də və yenə də təkrar deyirəm, pandemiyanın ən ağır vaxtında, müharibə şəraitində bir çox qəbul olunan sənədlər, uşaq strategiyası və bir çox obri sənədlər, ailə məcəlləsinə olan dəyişikliklər, bunlar onu göstərir ki, Azərbaycanda bu məsələyə nə qədər böyük diqqət var. Çox sağ olun, minnətdarım. Hörmətli Hicran xanım, fikirləriniz üçün təşəkkür edirik. Hörmətli qonaqlar, təhsil uşaqların dolğun şəxsiyyət kimi formalaşmasında ən ümdə amillərdən biridir. Uşaqların hər tərəfli inkişafı, xüsusilə də əqli, intellektual inkişafı üçün təhsil siyasətinin uğurlu qurulması da vacib şərtlərdəndir. Bu mənada Təhsil Nazirliyinin mövzu barəsində münasibətini bilmək də yerinə düşərdi. Bunun üçün söz verilir Azərbaycan Respublikasının Təhsil Nazirinin müavini Firudin Qurbanova. Buyurun, Firudin müəllim. Təşəkkür edirəm. Hörmətli tədbir iştirakçıları, son dərəcə vacib məsələyə həsr olunan tədbirdə hər birinizi Təhsil Nazirliyi adından salamlayıram və təqdim olunan konsepsiyanın və bu il nəzərdə tutulan kampaniyanın həyata keçirilməsinə uğurlar arzu etmək istəyərdim. Eyni zamanda Heydər Əliyev Fonduna, bugün təmsil olunan beynəlxalq təşkilatların rəhbərlərinə minnətdarlığımızı bildirmək istəyərdik. Bu çox mühüm məsələyə göstərdilən diqqətə və dəstəyə görə. Mən çox bir müdrik insanın sözlərini səsləndirmək istəyərdim. Bugün uşaq, sabah xalq və təsadüfi deyil ki, bu tədbirin belə mötəbər tərkibdə keçirilməsi özü özlüyündə məsələnin bütün cəmiyyətimiz üçün nə qədər vacib olduğunu işarə edir. Bu tədbirin bir sıra mühüm məsələləri önə çəkib, amma iki məsələni mən xüsusilə vurğulamaq istəyərdim. Birinci, uşağın düzgün inkişafına dəstək nə qədər tez başlasa, səmərəsi bir o qədər də yüksək olacaq. İkinci, uşaqların erkən inkişafına dəstək yalnız ailənin və yalnız bir sahənin,
təhsil və ya sosial sahə kifayət etmir. Burada bir çox sektorların birgə və nizamlı fəaliyyəti olduqca vacibdir. Eyni zamanda etiraf edilməlidir ki, erkən yaş dövründə uşaqların inkişafında aparıcı rol böyüklərin üzərinə düşür. Onlar uşaqların inkişafı və optimal sağlamlığı üçün lazım olan bütün şərtləri təmin edir. Əsas şərtlərdən biri uşaqların tərbiyəsində iştirak edənlərin vahid pedagoji yanaşmasıdır. Xüsusən ailədə hansı ki uşağın tərbiyəsi ilə bir neçə nəfər məşğul olur. Ana, ata, nənə və başqaları ola bilər. Çox vaxt onların uşaqla davranışı bir-biri ilə razılaşdırılmır və daimi olmur. Belə olduqda uşaq nə edəcəyini və necə davranacağını başa düşmür. Bəzi uşaqlar çox həssaslılar, böyüklərin tələblərinə tabi olmurlar. Daha güclüləri isə öz davranışlarını dəyişərək vəziyyətə uyğunlaşmağa çalışırlar, hansı ki, bu onların imkanları xaricindədir. Ona görə də çox mühümdür ki, uşaqlara tələblər nəinki ailədə, eyni zamanda məktəbə qədər müəssisələrdə valideyn və müəllimlə razılaşdırmaqla uşaqların potensialına uyğun şəkildə tənzimlənməlidir. Uşaq inkişafının 4 əsas istiqaməti var. Fiziki, əqli, əxlaqi və estetik. Bu istiqamətlər daimi dövlətin diqqət mərkəzindədir. Məktəbə qədər təhsilin həm əhatə dairəsinin gücləndirilməsi, həm də keyfiyyətinin yüksəldilməsi milli prioritetlərdəndir. Təhsilin inkişafı üzrə dövlət strategiyasının tələbinə uyğun olaraq məktəbə qədər təhsilin son mərhələsi olan və 5 yaşlıları əhatə edən məktəbə hazırlığı təmin etmək məqsədi ilə Təhsil Nazirliyi hələ 2014-2015-ci illərdə pilot olaraq məktəblərin nəzdində 5 yaşlılar üçün məktəbə hazırlıq qrupları açdı. Tədqiqatlar göstərir ki, məktəbə gələn uşaqların, birinci sinifə gələn uşaqlar, o uşaqlar hansılar ki, məktəbə qədər təhsilə cəlb olunurlar, onların məktəbdə inkişafı daha yüksək olur. Ona görə də inkişaf etmiş ölkələrdə birinci sinifə gələn uşaqların demək olar ki, 90-100% məktəbə qədər təhsil məsələlərində artıq hazırlığı keçirlər. Məhz buna görə də ölkəmizdə bu məsələyə çox ciddi diqqət yetirildi. Mən qeyd etmək istəyərdim ki, hələ 2010-cu ildə, 2011-ci illərdə bizdə məktəbə hazırlıq təhsilinə cəmi 20% 5 yaşında uşaqlar cəlb olunmuşdu. Hal-hazırda biz bu məsələni çox ciddi inkişaf etdirməkdəyik. 2016-cı ildən itibarən məktəbə hazırlıq qruplarının dövlət büdcəsi hesabına açılması prosesinə başlanıldı və məktəbə hazırlıq qruplarında 5 yaşlı uşaqların 90%-ni əhatə etmək biz artıq bu hədəfə çatmaq üzrəyik. Cari tədris ilində məktəbə hazırlıq qruplarında 104.000 dən çox 5 yaşlı bizim uşaqlar artıq təhsil alır. Lakin biz anlayırıq ki, bütün 5 yaşlılarımızı məktəbə qədər təhsilə cəlb etmək hələ işin bir hissəsidir. Anlayırıq ki, məktəbə qədər təhsil əl çatan etməklə biz uşaqların erkən inkişafını təmin etmək hədəfinə cəmi 1 yaş irəli gəlmişik. Növbəti hədəfimiz 3-5 yaş arasında olan kiçik vətəndaşlarımızın inkişafını dəstəkləmək olmuşdur. Bu məqsədlə Azərbaycan Respublikasının Təhsil İnstitutu UNICEF ilə birlikdə 2018-ci ildən icmə əsaslı məktəbə qədər təhsil qrupları yaratmağa başladı. 50 icmada 50 qrupla işə başlanıldı və bugün icmə əsaslı qruplarımızın sayı 179, oraya cəlb edilmiş uşaqların sayı artıq 10 minə yaxındır. Pandemiya bütün dünyada olduğu kimi bizim təhsilimizə də ciddi zərbə vurdu. Bu danılmazdır. Amma özümüzdə güc tapıb problemin üzərinə getdik. 2020-ci ilin 15 mart tarixindən məsafədən öyrətmənin təmin edilməsi məqsədi ilə tele dərslər yayılmağa başladı. Vacib faktdır ki, efir vaxtında bəlli limiti olan layihədə məktəbə hazırlıq qruplardakı uşaqlar üçün də məşqələ yayımlamağa biz imkan tapdıq. Bundan əlavə, həmin ilin may ayından etibarən icma əsaslı məktəbə qədər qrupların uşaqları üçün
məşğələlər yayımlamağa başladı. Bu, həm də valideynlər üçün bir öyrənmə mənbəyi olub. Demək lazımdır ki, bu böhran dövründə valideynlərin üzərinə olduqca ağır yük düşdü. Həmin yükü azaltmağın bir yolu da təhsilin inkişafı üzrə dövlət strategiyasında hədəf kimi qoyulmuş sərişləri valideyn proqramının hazırlanması və bütün əlçatan vasitələrlə, televiziya, radio, mətbuat vasitəsilə işıqlandırmaq idi. Gənc valideynlərin sərişləsinin artırılmasına həm tibb sektoru, həm sosial sektor, düşünürəm ki, elə işə götürənlər də dəstək olmalıdır. İşləyən gənc valideynlər üçün korporativ maarifləndirmə sessiyasının təşkili faydalı ola bilər. Biz onu da vacib bilirik ki, bu maarifləndirmə sessiyaları ənənəvi olaraq yalnız analar üçün deyil, həm də atalar üçün keçirilsin. Təhsil Nazirliyi olaraq erkən uşaqlıq dövründə inkişaf kampaniyasına hər vasitə ilə dəstək verməyə, bütün aidiyyəti sektorlarla bu sahədə ideya mübadiləsi aparmağa və əməkdaşlıq etməyə hazır olduğumuzu bir daha bildirmək istərdim. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli Firudun müəllim, çıxışınız üçün təşəkkür edirik. Hörmətli qonaqlar, uşaqların hər tərəfli sosial təminatı onların rifah halının yüksəlməsinə şərait yaradır ki, bu da birbaşa və dolayı yollarla uşaqların təhsil və sağlamlığına təsir göstərir. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ölkədə əmək münasibətlərini tənzimləməklə yanaşı, əhalinin sosial müdafiəsi, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqların reabilitasiyası sayəsində dövlət siyasətini həyata keçirir. Bu mənada mövzu barəsində fikirlərin bölüşmək üçün sözü Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimova vermək istəyərdim. Buyurun, Anar müəllim. Təşəkkür edirəm. Çox xoşdur bugün həmkarlarla və tərəfdaşlarla canlı görüşmək. Çoxdandır belə canlı müzakirə aparmırdıq və bununla bağlı tədbir təşkilatçılarına xüsusi təşəkkürümü bildirirəm. Bugünkü layihə çox vacibdir. Nəzərə alaraq ki, Azərbaycanda uşaqlar təqribən əhalinin üçdə birini təşkil edir və biz Azərbaycanda bugün aktiv demografik inkişaf da müşahidə edirik. Demək olar ki, bu layihə hazırda ölkəmizə gedən vacib proseslərlə uzlaşır. Eyni zamanda dayanıqlı inkişaf məqsədi ilə uzlaşır. Azərbaycan da bu prosesdə bir aktiv iştirakçıdır. Bildiyiniz kimi hazırda ölkəmizdə üçüncü könüllü hesabatın hazırlanması istiqamətində işlər gedir. Ona görə ümumlü baxanda bu layihənin həm əhatə dairəsi, həm toxunduğu məsələlər çox vacibdir, çox əhəmiyyətlidir və əlbəttə ki, çox sevindiricidir ki, bu layihə özündə çox vacib tərəfdaşlarları bir yerə gətirir. Bu həm UNICEF-dir, həm Avropa İttifaqıdır, həm İdarə Əliyev Fondudur, həm RİB-dir. Bunlar hamısı Əmək və Sosial Müdafiə Nazirliyinin aktiv tərəfdaşlarıdır. Mən bəzi layihələrə toxunmaq istərdim ki, məsələn, 2018-2020-ci ildə sosial müdafiə və uşaq müdafiəsi üzrə birgə fəaliyyət planına əsasən inteqrasiya edilmiş sosial xidmətlər modeli pilot layihəsi icra olunmuşdur. Digər tərəfdən UNICEF çox vacib olan övladlığa götürmə layihəsinə dəstək olmuşdur və bu da imkan vermişdi ki, uşaq mərkəzli yeni idarə etmə modelinin yaranması Azərbaycanda tətbiq olsun. Bu, öz növbəsində erkən yaş dövründə olan uşaqların vahid elektron uçotunun yaradılmasına, eyni zamanda erkən müdaxilə və qiymətləndirməsinə imkan yaratmışdır. Bununla paralel, əlbəttə ki, ölkəmizdə vacib uşaqların sosial müdafiəsi ilə bağlı layihələr həyata keçilir. Məsələn, uşaqlara dair 2020-2030-cu illər üzrə strategiya bildiyiniz kimi bu da vacib islahatlar üçün çərçivə sənədidir və bu çərçivədə himayədar ailə institutunun yaradılması istiqamətində yeni təşəbbüslər hazırda həyata keçirilir. Digər bir istiqamət hazırda müzakirədə olan 2021-2027-ci illərdə Azərbaycanda sosial xidmətin inkişafına dair milli strategiyada da uşaqların qorunması, eyni zamanda onların ailə mühitinin böyüməsinin təmin edilməsi üçün vacib məsələləri özündə ehtiva edir. Hazırda dövlət siyasəti çərçivəsində uşaqların münasib yaşayış şəraiti ilə təmin edilməsi, qidalanması, təhsili və peşə hazırlığı, sosial reabilitasiya istiqamətində tədbirlər həyata keçirilir. Təkcə ötən il ərzində Nazirliyin
bu sahədə ixtisaslaşmış sosial xidmət məsələləri tərəfindən 350-dən artıq uşağa xidmət göstərilmişdir. Eyni zamanda 2020-ci ildə 300-dən artıq uşaq müxtəlif xidmətlərə götürülmüşdür. Bununla paralel olaraq pandemiyanın ölkəmizdə təsirlərinə baxmayaraq, eyni zamanda 20-ci il ərzində uşaq gün ərzi qayğı və izmə əsaslı reabilitasiya mərkəzlərində də 630 uşaqlara xidmət göstərilmişdir. Burada əsasən 3-12 yaşlı uşaqların həyat şəraitinə olan gün ərzi qayğılarına göstərilməsidir. Eyni zamanda da sağlamlıq imkanları məhdud uşaqlara sosial reabilitasiya xidmətlərinin göstərilməsidir. Bu baxımından bugünkü layihə çox vacibdir. Ona görə düşünürük ki, nazirlik olaraq bu cür layihələrin Azərbaycanda keçirilməsini aktiv olaraq, nazirlik olaraq dəstəkləyəcəyik. Layihə uğurlar arzulayırıq. Eyni zamanda tədbir təşkilatlarından dərin təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm. Anar müəllim, çıxışınız üçün təşəkkür edirik. Hörmətli qonaqlar, çıxışlardan da vurğulandığı kimi uşaqların xoşbəxt və uğurlu gələcəyi xeyli dərəcədə onların bugünkü sağlamlığından asılıdır. Əhalinin sağlamlığının qorunması sayəsində dövlət siyasətini həyata keçirən qurum kimi Səhiyyə Nazirliyi uşaqların sağlamlığı üçün də işlər icra edir. Bununla əlaqədar istərdim sözü verim Səhiyyə Nazirinin müavini Rahim Əliyevə. Buyurun Rahim bəy. Təşəkkür edirəm. İlk növbədə dəvətə görə təşkilatçılara minnətdarlığımı bildirirəm. Firudu müəllim bir misal çəkdi. Mən də istəyirəm bir misal çəkim. Müxtəlif icmalarda müxtəlif şəxslərə yazırlar bu misalı. Bir ailə, valideynlər doğulmuş uşağı gətirirlər Peyğəmbərin yanına və məsləhət istəyirlər tərbiyəsi üçün və cavab alırlar ki, gecikmisiniz ana bətnində olanda tərbiyə ilə məşğul olmaq, başlamağa lazım idi. Və sevindirici haldır ki, təsnifatlandıranda da bu yaş dövrlərini, erkən uşaqlıq dövrünün 0 yaşdan, yəni mayalanma başlayandan götürülüb və bu proyektdə də bu hamiləlikdə antenatal yardım və s. hamısına nəzərə alınıb. Demək istəyirəm ki, Səhiyyə Nazirliyi UNICEF-lə 2016-cı ildən hər il tədbirlər planını imzalayır və bu plana uyğun olaraq işlər görülür və erkən inkişaf dövrü, erkən uşaqlı dövrünün inkişafı ilə əlaqədar da işlər görülüb və Nazirlik tərəfindən qəbul olunmuş psixi sağlamlıq üzrə milli strategiya digər dövlət proqramlarında bu uşaqların sağlamlığı nəzərə alınmışdı. Və Cənab Prezidentin fərmanı ilə Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası, həmçinin Heydər Əliyev fondu və UNICEF-in dəstəyi ilə bu konsepsiyada da bir sıra işlər görülmüşdü və regionlarda 15 regionda uşaqların psixi sağlamlıq bölmələri açılmışdı. Və onu bildirmək istəyirəm ki, hamı vurğuladıqları kimi bu dövr elə həssas və kritik bir dövrdür ki, bu dövrdə uşaqların həm fizioloji inkişafı, anatomik inkişafı, həm əqli, psixi inkişafı gedir və ona görə onların sağlamlığı ilə qidalanması, həm sağlamlığına, həm qidalanmasına güclü nəzarət edilir ki, bunun da həm erkən nəticələri, həm də uzaq nəticələri deməli ola bilər, hansı ki, ümumiyyətlə bir sıra problemləri sosial cəmiyyət üçün uzaq nəticələr bir sıra belə deyək ki, uşaqların sosiallaşmasında problem yarada bilər. O cümlədən bu baxımdan uşaqların bu dövrdə sadaladığımız amillər sahəsində bu risk amillərini, onların inkişafına dair bu risk amillərinin qarşısının alınması bu proyektdə öz əksini tapmışdı. Həm də vurğulamaq istəyirəm ki, seçilmiş bu regionlar, hansılar ki, Abşeron rayonu, hansı ki Bakıya yaxındır, Gəncə şəhəri, hansı ki ikinci böyük şəhərdir və Şirvan şəhəri
o cümleden müharibə dövründə əziyyət çekmiş 44 günlük vətən müharibəsi dövründə Ağcabədi rayonu, bunlar bir sıra bu sadalanan faktorlara belə deyək, əl çatanlığına görə, fərqləndiyinə görə bu regionlarda əldə olunan nəticələr həm bir-biri ilə müqayisə oluna bilər, həm əvvəlki dövrlə müqayisə oluna bilər və bu proyektin nəticələri bizə bir çox belə deyək, amilləri öyrənməyə kömək ola bilər. Və Səhiyyə Nazirliyinin adından onu bildirmək istəyirəm ki, sadalanan bu nəticələr, tövbələr, hansı ki immunizasiyanı əhatə eləyir, marifləndirmə işlərini, antinatal xidməti həm uşaqlara, həm anaya postnatal xidməti əhatə eləyir, o cümlədən qidalanma və fiziki və əqli inkişafı, bunların hamısı ümidvarıq ki, inanırıq ki, kampaniyanın nəticələri çərçivəsində böyük tövbə verəcək. Və sonda bir daha həm Heydər Əliyev Fonduna, həm də UNICEF-a öz təşəkkürümüzü bildiririk bu cür layihəyə görə. Sağ olun. Çox sağ olun, Rahim müəllim. Hörmətli qonaqlar, dəyərli izləyicilər, məlum olduğu kimi əhali, o cümlədən uşaqlar üçün tibbi xidmətlərin keyfiyyətinin yüksəldilməsi üçün tədbirlər görmək, həmin xidmətləri əhalinin əlçatanlığını təmin etmək, İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin mühüm məqsədlərindəndir. Uşaqlara keyfiyyətli tibbi xidmətlərin göstərilməsi zərurətini nəzərə alaraq, bu mövzu barədə agentliyin fikirlərini bilmək də yerinə düşərdi. Bu mənada istərdim sözü verim, İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin sədrinin müavini Nigar Bayramovaya. Buyurun, Nigar xanım. Hörmətli xanımlar və cənablar, hamınızı salamlayıram. Tədbirə dəvətiniz üçün təşəkkür edirəm. Əlbəttə ki, bildiyimiz kimi, erkən uşaqlıq dövründə inkişafın təmin edilməsi üçün ən vacib məsələlərdən biri adekvat tibbi xidmətin göstərilməsidir. Və bildiyiniz kimi, 1 aprel tarixindən artıq bütün ölkə üzrə icbari tibbi sığorta tətbiq olunur. Və əsas erkən yaşlar üçün, erkən yaşlı uşaqlar üçün ən vacib məqam ilkin səhiyyənin tətbiq olunması, ilkin səhiyyənin daha da təkmilləşdirilməsidir. Və ilkin səhiyyədə olan bütün xidmətlər icbari tibbi sığorta xidmətlər zərfinə daxildir. Bura bütün əhalinin profilaktik tibbi müayinə, yəni uşaqların profilaktik tibbi müayinələri sadalamaq olar, milli peyvənd təqviminə əsasən immunizasiya tədbirləridir. Daha sonra sahə pediatrları tərəfindən, ailə həkimləri tərəfindən ana südün qidalanmasının vacibliyinin marifləndirilməsidir. Bu sahədə də demək istərdim ki, biz də müəyyən 2019-cu ildə agentlik UNICEF-lə bir memorandum imzalanmışdı və memorandum çərçivəsində körpə erkən yaşlı uşaqların qidalanması mövzusunda müəyyən təlimlər keçirilmişdi pilot regionlarda, Mingəçevir, Ağdaş, Yevlaqda və məqsəd o idi ki, həkimin körpə və erkən yaşlı uşaqların qidalanması ilə bağlı nəzəri bilik və bacarıqların səviyyəsini artırmaq, körpələr üçün qidalanmanın əsasını ana südünün olduğunu aşılamaq, uşağın düzgün qidalanmasında ana südü ilə yanaşı, yaşla əlaqədar onlara əlavə qidaların verilməsi qaydasını izah etmək. Əlavə olaraq Mingəçevir şəhərində Ailə Sağlamlıq Mərkəzində ana və uşaq sağlamlığı üzrə SMS marifləndirmə üzrə pilot layihəsi keçirilmişdir və layihə çərçivəsində hamilə qadınlara hamiləlik dövrü üçün vacib məlumatları sağlam, həyat tərzi ilə bağlı vərdişlər və həkim məsləhətləri özündə əks etdirən bir SMS paketi hazırlanmışdır. Deməli, İlkin səhiyyənin, icbari tibbi sığorta tərəfindən ilkin səhiyyənin daha proaktiv işlənməsi nəzərdə tutulub və
Əlavə olaraq ilkin səhiyyədən başqa icbari tibbi sığorta xidmətlər zərfində də bütün ambulator xidmətlər də daxildir. Bura həkim pediatrın konsultasiyasıdır, müayinələrdir, bütün laborator və funksional diaqnostikalardır. Və stasionarda isə uşaqlarda tez-tez rastlaşan tənəffüs sistemlərinin xəstəlikləri, həzm sistemlərinin xəstəlikləri, eləcə də zəhərlənmələr, infeksion parazitar xəstəliklər, həyatı vacib dəyəri yüksək anadan gəlmə ürək qüsurları da xidmətlər zərfinə daxildir və kohlear cihazın yerləşdirilməsi də vacibdir. Bu da 0-5 yaşlı uşaqlar üçün olunması çox vacibdir. Əlavə olaraq bu yaxında agentlik də UNICEF-lə bir əməkdaşlıq çərçivəsində Azərbaycana dəmir və fol turşusu tərkibli 55 min qutu həb iadə edilmişdir UNICEF tərəfindən və fol turşusu və dəmir preparatlarının təyini hamiləlik dövründə ananın sağlamlığı və bətindəki körpənin sağlam formalaşdırılması üçün əhəmiyyətlidir. Və növbəti ildən etibarən biz əsasən planlaşdırırıq bu artıq xidmətlər zərfi çərçivəsində bütün analara tətbiq olunsun. Bu layihəyə qoşulmasını biz çox yüksək dəyərləndiririk və bu bir kompleks layihədir. Bütün dövlət qurumlarının burada tətbiq olunması, həmçinin beynəlxalq qurumların tətbiq olunması çox vacibdir və biz də bu layihəyə qoşulub tərəfimizə düşən bütün məsələləri, işləri icra etməyi və müəyyən nəticələrə əlbəttə ki, müəyyən hədəf indikatorları qoyulmalıdır və sonda da həmin nəticələrə çatıb öz yəni gücümüzü əsirgəməyəcəyi diqqətinizə görə təşəkkür edirik. Nigar xanım, təşəkkür edirik. Hörmətli qonaqlar, məlum olduğu kimi əhalinin sağlamlığının qorunması üçün tibbi xidmətlərin göstərilməsi və bu xidmətlərin keyfiyyətinin artırılması agentliklə yanaşı tibbi ərazi bölmələrini idarə etmə birliyinin təbbin də əsas məqsədlərindən biridir. İndi isə istərdim sözü tibbi ərazi bölmələrini idarə etmə birliyinin təbbin idarə heyətinin sədri Ramin Bayramlıya verim. Buyurun, Ramin müəllim. Təşəkkür edirəm. Hörmətli millət vəkilləri, dəyərli beynəlxalq təşkilatların nümayəndələri, dövlət qurumlarının rəhbərləri, hamınızı salamlayıram və bugünkü toplantının təşkilatçılarına və layihənin təşkilatçılarına dəvət üçün təşəkkürümü bildirmək istəyirəm. Hörmətli Soltan müəllimin qeyd elədiyi kimi, Heydər Əliyev fondu Azərbaycanda səhiyyə sahəsində bir sıra problemlərin təsbit edilməsi və onların aradan qaldırılması istiqamətində çox mühüm işlər icra etmiş və bu istiqamətdə səhiyyə qurumlarına dəstək vermişdir. Burada qeyd edildiyi kimi, bir sıra irsi patologiyaların deməli, həm müalicəsi, həm diagnostikası, həm profilaktikasından bağlı çox mühüm işlər icra edilibdir. Mən xüsusi qeyd etmək istərdim, bugün ölkəmizdə irsi xəstəliklərin erkən uşaq inkişafında, irsi xəstəliklərin vaxtında perinatal mərhələdə diagnostikasının əhəmiyyətini və bu istiqamətdə ölkəmizdə çox mühüm işlər görülmüşdür. Demək olar ki, regionun ən mükəmməl genetik diaqnoz mərkəzi Milli Hematologiya Mərkəzində, Talasemiya Mərkəzində qurulmuşdur Heydər Əliyev Fondunun dəstəyi ilə və eyni zamanda Azərbaycan Respublikası Prezidentinin xüsusi sərəncamı ilə yeni nəsil sekvenləşdirmə cihazları ilə mərkəz təchiz edilmişdir. Eyni zamanda sitogenetik laboratoriyalarla təchiz edilmişdir və bu mərkəzdə, genetik diaqnoz mərkəzində çalışmaq üçün xüsusi dövlət proqramı çərçivəsində ölkəmizdə gənclərin xaricdə təhsil üzrə dövlət proqramı çərçivəsində təhsil almış gənclərimiz dəvət edilmiş və kamil mütəxəssislər bu işlərə rəhbərlik edirlər. Hazırda həmin mərkəzdə istər amniotik mayedə hamiləlik dövründə irsi patologiyaların aşkar olunması, istərsə qanda deməli genetik markerlərin təyin olunması istiqamətində işlər gedir və bunlar da ümid edirəm ki, qısa müddətdə xüsusi proqram bizim tərəfimizdən işlənəcək və daha proqramlı və hala keçəcək və bir sıra irsi xəstəliklərin ölkəmizdə endemik olaraq yayılan irsi qan xəstəlikləri olan deyək ki, talasemiyanın, hemofiliyanın və eyni zamanda digər xəstəliklərin də məhdudlaşdırılması və aradan qaldırılmasına xidmət edəcəkdir. Bildiyiniz kimi, təbib bir qurum olaraq yarandığı ilk dövrdən
dünyada COVID-19 pandemiyası baş kaldırmıştır və əsas fəaliyyət istiqamətlərimizdən biri də COVID-lə mübarizə olmuşdur və bu istiqamətdə COVID-ə yoluxmuş uşaqların deməli müalicəsi üzrə xüsusi müalicə protokolları beynəlxalq təcrübəyə, mövcud təcrübəyə az da olsa əsaslanaraq deməli tərtib olunmuş və müvafiq ixtisas həkimlərinə, mütəxəssislərə çatdırılmış və eyni zamanda tibb müəssisələri ayırt edilmişdir. Qeyd etmək istərdim ki, bu müddətdə xüsusi diqqət ayırmağa çalışılmışıq ki, immunoprofilaktika sahəsində hər hansı bir axsama olmasın. Ancaq immunoprofilaktika sahəsində əsas hədəflərdən biri də bir sıra yeni deməli proqrama yeni vaksinlərin daxil edilməsidir. Xüsusilə qeyd etmək istərdim ki, kiçik yaşlı uşaqlarda rota və adenoviruslarla yoluxma və ishalın 60% hallarda törədicisinin viruslar olduğunu bilirik. Lakin təəssüflər olsun ki, bir çox hallarda antibiotiklərin qeyri-rasional istifadəsi ilə rastlaşırıq. Bu da bilirsiniz ki, erkən uşaq inkişafına çox mənfi təsir edən və immun sistemə mənfi təsir edən amildir. Ona görə də bizim təbibin nəzdində xüsusi bir departament var, xəstəliklərin kontrol və profilaktikası departamenti. Burada xüsusi layihə hazırlanıbdır, antibiotiklərin rasional istifadəsindən bağlı tibb müəssisələrində deməli xüsusi təlimlər keçirərək və xüsusi proqram şəklində tətbiq ediləcək və eyni zamanda gələcəkdə immunoprofilaktika sahəsində yeni peyvəndlərin əlavə olunması istiqamətində təkliflərimizi verəcəyik. Bildiyiniz kimi ötən il 44 günlük zəfərlə nəticələnən vətən müharibəsi olubdur. Həmin dövrdə bildiyiniz kimi deməli atəş altında qalan bizim sivil vətəndaşlarımız var idi, mülki vətəndaşlarımız var idi və onlar sığınacaqlarda yerləşmişdilər. Həm onların COVID xəstəliyi ilə yoluxmasının qarşısını almaq üçün mühüm işlər görmüşdür. Eyni zamanda həmin o mülki əhali içərisində 30 minədək mülki əhali içərisində hamilə qadınlar olmuşdur. Xüsusilə hamiləliyin son trimestrində olanlar elə bir stresli mühitdə deməli qeyri-sağlam deməli hamiləlik dövrü keçirməmələri üçün tərəfimizdən deməli təbibin tibbi xidmətlər departamentinin ana və uşaq sağlamlığı şöbəsi tərəfindən sağlam doğuş layihəsi icra edilmiş və həmin sığınacaqlardan Bakı və Sumqayıt şəhərlərindəki tibb müəssisələrimizə daha erkən dövrdə hamilə qadınlar gətirilmiş, burada xüsusi qayğı göstərilmiş, baxılmış və sağlam şəkildə doğuş başa çatdırılmışdır və bu xüsusi nəzarətə götürülmüşdür. Digər vacib məsələlərdən biri bildiyiniz kimi erkən dövrdə uşaqlarda bir sıra metabolik irsi patologiyaların aşkar olunması məsələsidir. Bir sıra ölkələrdə bilirsiniz ki, bu dövlət proqramı şəklində icra edilməkdədir. Bir sıra markerlər vardır ki, topuq testi dediyimiz, deməli uşaqlarda topuqdan alınan qan testi ilə bunlar müəyyən edilə bilər. Təxminən 5 deməli irsi metabolik xəstəlik erkən aşkar olunarsa, erkən dövrdə tətbiq oluna biləcək müalicə ilə uşaqların sağlam inkişafı təmin oluna bilər. Məsələn, neonatal TSH dediyimiz göstərici ilə erkən dövrdə tiroid probleminin deməli aradan qaldırılması əqli və digər fiziki inkişafa çox mühüm təsir göstərə bilər. Bu istiqamətdə də xüsusi deməli layihəmiz var. Onun üzərində çalışırıq və proqram şəklində tətbiqinə nail olacağıq. Digər mühüm bir məsələ eşitmənin erkən təsbiti ilə bağlıdır. Bu da yeni doğulanların yeni doğulduqdan sonra xəstəxanadan doğum evlərindən evə yazılmadan eşitmə testlərinin və eyni zamanda göz dibi müayinələrinin aparılması məsələsidir. Bu istiqamətdə də deməli metabolik screening testləri ilə birlikdə ümumi layihə şəklində tətbiq etməyi düşünürük. Ümumiyyətlə bu istiqamətdə neonatal dövrdə uşaqlarda tibbi xidmətin düzgün təşkili istiqamətində çox ciddi layihələr həyata keçirilir. Dünən təbibdə deməli bununla əlaqədar neonatal işçi qrup yaradılıbdır. Ölkənin ən aparıcı neonatologiya sahəsi üzrə mütəxəssisləri və xarici təhsil almış mütəxəssislərimizlə birlikdə və bu işçi qrupun xüsusi layihələri var. Həmin mütəxəssislərin kvalifikasiyasının yüksəldilməsi istiqamətində, həm də
bir sıra deməli çatışmazlıqların sürətlə təsbit edilərək aradan qaldırması istiqamətində mühüm işlər görüləcəkdir. Burada artıq qeyd edildi, bu istiqamətdə beynəlxalq təşkilatlarla biz də çox sıx çalışırıq. Bu çərçivədə Heydər Əliyev Fondu, Ümumiyyə Səhiyyə Təşkilatı, UNICEF və digər qurumlarla birlikdə Proact Care layihəsi icra olunmaqdadır. Hörmətli Nigar xanım qeyd elədiyi kimi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin tibbi xidmətlər zərfində ilkin səhiyyə xidmətlərinin bütün xidmətləri əhatə olunubdur. Ancaq o xidmətləri yüksək səviyyədə yerlərdə təmin etmək bizim işimizdir. Bunun üçün isə Ailə Həkimliyi İnstitutunun ciddi formalaşdırılmasına ehtiyac var və oradakı çatışmazlıqların təsbit edilərək aradan qaldırılmasına və işlərin görülməsinə ehtiyac var. Həm tərəfimizdən qurum olaraq bu istiqamətdə işlər görürük. Eyni zamanda isə beynəlxalq qurumlarla qeyd etdiyimiz Proact Care layihəsi və Heydər Əliyev Fondunun dəstəyi ilə həyata keçirilən layihə çərçivəsində ölkəmizin artıq müxtəlif rayonlarında təlim mərkəzləri yaradılıbdır və bu istiqamətdə işlər getməkdədir. Ümumiyyətlə, bu istiqamətdə işləri təkmilləşdirə bilmək üçün həm beynəlxalq təşkilatlarla, həm də ictimai deməli, təşkilatlarla əməkdaşlığa çox önəm veririk və bunun bariz nümunəsi olaraq da biz də bugün bu toplantıda məmnuniyyətlə iştirak edir və bu layihədə bundan sonra ciddi şəkildə dəstək verəcəyimizi və çalışacağımızı ifadə etmək istəyirəm. Diqqətinizə görə təşəkkür edirəm. Ramin müəllim, təşəkkür edirik çıxışınız üçün. Uşaqlarla bağlı məsələlərin qanunverici səviyyəsində öz əksini tapması uşaqların hüquqi müstəvidə qorunmasını təmin edir. Bu məsələdə ölkənin ali qanunverici orqanı olan Milli Məclisin də öhdəliyinə bir çox məsələlər düşür. Mövzunun hüquqi aspektləri barəsində danışmaq üçün növbəti sözü vermək istəyərdim Azərbaycan Respublikası Milli Məclisinin deputatı İlham Məmmədova. Buyurun, İlham əlim. İştirakçılarının hər birini salamlayıram və təbii ki, bugün erkən uşaq dövrünün inkişafı layihəsinin təqdimat mərasimini çox yüksək qiymətləndirirəm və hesab edirəm ki, bu artıq bu Azərbaycanda bir hadisə kimi qiymətləndirilməlidir. Çünki gələcəyimiz inkişafı, genofondumuzun sağlamlığının qorunması və digər aspektləri nəzərə alaraq bu layihə hesab edirəm ki, ölkəmizdə çox əhəmiyyətli bir layihə olaraq qiymətləndiriləcəkdir və bu layihənin təqdimatı keçirməsi üçün, bu şəraiti yaratdığı üçün Heydər Əliyev Fondunun bax, bugün toplaşdığımız bu mərkəzdə bu fürsətdən istifadə edərək, yararlanaraq bu təqdimatı dinlədik və təbii ki, mən öz təşəkkürümü bildirirəm və eyni zamanda tədbirin təşkilatçısı olan Regional İnkişaf İctimai Birliyinin bu layihəsinin yüksək səviyyədə olan təqdimatı üçün təbrik edirəm və bildiyimiz kimi, ümumiyyətlə, Heydər Əliyev Fondunun bu sahədə gördüyü işlər hesab edirəm ki, tək ölkəmizdə yox, dünya miqyasında qiymətləndirilən bir haldır və şəxsən Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın bu sahədə attığı addımlar hesab edirəm ki, dünyanın özünə bir nümunə olmalıdır. Və elə ümumiyyətlə uşaq sağlamlığı, ana və uşaq mühafizəsi Heydər Əliyev Fondunun layihələrinin, həyata keçirdiyi layihələrin, beynəlxalq layihələrin prioritetidir. Və çox qısa zaman bir kəsiyində mən bilirəm, xeyli vaxtı artıq tədbirimiz davam edir və biraz axırda çıxış etmək çətindir, çünki hamı yorulur, amma təbii ki, mən də Milli Məclisin qanunverici orqan nümayəndəsi kimi və həkim olduğum üçün bəzi fikirlərimi bildirmək istəyirəm. Heydər Əliyev Fondunun həyata keçirdiyi layihələr burada sahib vaxtınızı almaq istəməzdim və şəxsən Mehriban xanım rəhbərliyi ilə həyata keçirilən tədbirlərdən bir neçəsini qısaca misal çəkərək bildirmək istəyirəm ki, məsələn, hemofiliya və talasemiya, irsi qan xəstəliklərinin həyata keçirilməsi, talasemiya həyat naminə keçirilən layihə hesab edirəm ki, dünyada nümunəvi bir addımlardandır. Bir çox faktorların, hansı ki, əsas faktorların, hansı ki, bu faktorlara dünyanın bir çox ölkələri belə nail ola bilmirlər və tamamilə ölkəmizə gətirilməsi və bu layihənin həyata keçirilməsində şəxsən Heydər Əliyev Fondunun əməyini yüksək qiymətləndirirəm və bu yaxın günlərdə elə dünyanın ən çətin və müalicəsi mümkün olmayan bir xəstəliyin, spinal əzələ atrofiyasından əziyyət çəkən Tunar Bağırovun Zolgensma preparatı ilə təmin olunması layihəsinə şəxsən Heydər Əliyev Fondunun və Mehriban xanım Əliyevanın
bu dəstəyi verməsi hesab edirəm ki, bu da gələcəyimizə yönəlmiş bir addımdır və bir inkişafdır. Hörmətli tədbir iştirakçıları, mən təbii ki, erkən uşaq dövrünün inkişaf layihəsinin təqdimatında bir çox o əsas fəlsəfəsi olan məqamları qeyd edərək bildirmək istəyirəm ki, erkən uşaqlıq dövrünün inkişaf mərhələsinin prioritetlərini müəyyən etmək, onları layihələndirmək və onları strategiyə çevirmək hesab edirəm ki, bizim üçün çox vacib bir məqamlardan biridir. Bunu xüsusilə qeyd etmək lazımdır. Və təbii ki, hesab edirəm ki, bu layihənin həyata keçirilməsi həm də o bizim elə çıxışlarda da qeyd olunduğu kimi, deməli, ictimai səhiyyə böhranının ortadan qaldırılmasına xidmət edəcəkdir və onun flaqmanı olacaqdır. Çünki ana uşaq mühafizəsinin xidmətinin elə keçirilməsi hesab edirəm ki, ictimai səhiyyə böhranının aradan qaldırılmasına da xidmət edən bir məqam olacaqdır. Və hörmətli Ramin müəllimin burada iştirak etməsindən də istifadə edərək bildirmək istəyirəm ki, və bir, yəni deyərəm ki, bu layihənin komponentləri içərisində gələcəkdə prioritet olaraq və imperativ olaraq qeyd olunan, çünki layihənin əsas 3 mərhələni burada qeyd edirik ki, yəni mayalanma dövründən uşağın müəyyən inkişaf mərhələlərinə kimi, xüsusən də o protokollarda təbii ki, təbibin bu sayda gördüyü işlər təqdirə layiqdir. Bugün dünyanın müasir standartları çərçivəsində protokollar əsasında müalicənin təmin olunması, amma hesab edirəm ki, elə bu layihəyə də dəstək məqsədi ilə prioritet olaraq və imperativ olaraq hamilə qadınların deməli fol və dəmir defisitli anemiya ilə əlaqəli olaraq, yəni müayinədən keçməsi də o gələcəkdə dünyaya gələn uşağın inkişafının çox vacib komponentlərindən biri olacaqdır. Vacib komponentlərdən birini də təbii ki, ora əlavə edərək bildirmək istəyirəm ki, Azərbaycan, deməli, burada biz UNICEF-in ümumiyyətlə Azərbaycanda həyata keçirdiyi layihələrdə biz yüksək qiymətləndiririk və Milli Məclislərin əməkdaşlıq və bir çox qanun yaradıcılığı prosesində təkliflər və onların nəzərə alaraq hörmətli Bahar xanımın vitse-prezidenti olduğu dövrdə bu sahə birbaşa, yəni UNICEF-lə dəfələrlə keçirilən görüşlər, xüsusən də ana və uşaq sağlamlığı sahəsində prioritetləri müəyyənləşdirilərək, onun qanun müstəvisində də öz həllini tapması və digər dəstəklər olunmuşdur, yəni bu da danılmazdır. Amma hesab edirəm ki, bu layihənin komponentləri içərisində üstünlük verəcəyimiz məqamlardan biri də Avropa İttifaqının bizə təqdim etdiyi bu layihə ki var. Burada biz qeyd olunur ki, deməli, icma əsaslı, ailə və sosial inteqrasiyalı, deməli, sosial xidmətlərin inkişafı. Bu çox əhəmiyyətli bir məqamdır. Çünki icma əsaslı sosial xidmətlərin həyata keçirilməsi özü o inteqrasiyanın çox vacib bir komponentidir. Mən öz təcrübəmdən deyə bilərəm ki, vaxtilə Yevlax Mərkəzi Şəhər Xəstəxanasının baş həkimi işləyərkən, yəni söhbət 2000-ci illərdən gedir, biz icma əsaslı layihələr çərçivəsində, yəni beynəlxalq qurumların, Avropa İttifaqının, UNICEF-in, UNDP-nin bir çox tədbirləri çərçivəsində layihələr həyata keçirdik. Məsələn, mənim indi millət vəkili kimi təmsil olduğum bölgədə 4 deməli həkim məntəqəsinin, bir sahə xəstəxanasının, böyük bir Xaldan kənd sahə xəstəxanasının yenidən qurulması, inkişaf etdirilməsi, avadanlıqlarla təmin olunması həmin bölgənin deməli patronaj sisteminin həyata keçirilməsində çox böyük xidmət oldu. Ana və uşaqların patronaj sisteminin həyata keçirilməsində çox böyük önəmi oldu. Hesab edirəm ki, bu layihənin gələcək komponentləri içərisində icma əsaslı sosial xidmətlərin də daxil olunması inteqrasiyanın çox böyük bir komponenti olacaqdır. Və təbii ki, UNICEF-in və Avropa İttifaqının burada nümayəndələrinin iştirak etməsindən də istifadə edərək bildirmək istəyirəm ki, bu kimi layihələrə çox böyük dəstək vermək, onun yeni innovativ metodologiyasının maliyyələşməsi tətbiqi üçün Azərbaycan gözəl bir məkandır, çünki bizdə ailə institutu, mental olaraq bizdə ailə institutu çox möhkəmdir və ailə institutunda inteqrasiyanı həyata keçirmək və bu nümunəni dünyaya təqdim etmək də çox rahat olardı. Mən belə hesab edirəm və bir də nəzər almaq lazımdır ki, dünyada bugün qlobal kataklizm baş verir. Yəni, hərbi, siyasi, iqtisadi, texnogen, təbiət və kosmos kataklizmləri, bütün bunlar gələcək inkişafa çox mənfi təsir göstərir, yəni gələcəyimiz olan uşaqların inkişafına çox mənfi təsir göstərir.
və təəssüf olsun ki, bugün dünyada qaynar nöqtələr də var və bugün çox təəssüf olsun ki, pandemiya başladığı vaxtdan Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın xalqa müraciətində gözəl bir məqam var idi ki, qeyd edirdi ki, biz vaxtilə bir il bundan qabaq heç təsəvvür edə bilməzdik ki, tibbin, texnologiyanın bu qədər inkişaf etdiyi bir vaxtda belə infeksiyon və pandemiyalı xəstələr insan həyatına bütünlüklə son qoya bilər və dünyanın məfərini dəyişə bilər. Ancaq çox təəssüf ki, biz bunu gördük, riskləri qiymətləndirmək və onu idarə etmək sən demə mümkün deyilmiş. Ona görə də biz gücümüzü birlikdə toparlamalıyıq və bu kimi layihələrdə gələcəyimiz üçün, gələcəyə baxış üçün bu kimi layihələri uğurla həyata keçirməliyik. Çünki çox təəssüf olsun ki, belə ədalətsizlik dünyada var və beynəlxalq qurumların nümayəndələri də qoy bunu çatdırsınlar. Adi bir pandemiya vaxtı görürsünüz ki, COVAX proqramı çərçivəsində hansı ki, Azərbaycan dövləti ona ilk dəstək verən dövlətlərdən biridir. Baxmayaraq ki, COVAX proqramının əsas mahiyyəti, deməli, vaksin portfelinin daha yaxşılarını seçmək və əl çatanlığını təmin etmək. Ancaq çox təəssüf olsun ki, dünyada belə bir ədalətsizlik var və bəzi inkişaf etmiş dövlətlər, bunu bizim ölkəmizin rəhbəri də, möhtərəm cənab prezidentimiz də qeyd edir, yalnız özlərinə qapınmaq, özlərinə düşünmək bəs gələcək və ona görə də hesab edirəm ki, bu kimi layihələrlə həm də biz dünyaya bir mesaj verməliyik ki, biz Azərbaycanın irəli sürdüyü o şüar var, biz birlikdə güclüyük. Yəni, dünya birlikdə güclü olaraq gələcəyinə xidmət etmək üçün bax, bu kimi layihələrə uğurlu start verməlidir. Və ona görə də mən layihənin təqdimatını edən Regional İnkişaf İctimai Birliyi və onu həyata keçirən bu kollektivə uğur arzu edirəm və Azərbaycan Milli Məclisi qanunvericilik bazası, qanun müstəvisi çərçivəsində həll ola biləcək məsələlərin, layihənin həyata keçirilməsi prosesində ortaya çıxan o belə deyək ki, boşluqların aradan qaldırılması üçün təkliflərinizə həmişə açıqdır. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli İlham müəllim, maraqlı fikirləriniz üçün təşəkkür edirik. Müzakirə sessiyasının sonuncu çıxışı üçün söz verilir Milli Məclisin deputatı Müşfiq Məmməliyə. Ancaq Müşfiq müəllimdən ricamız budur, nəzər alsın ki, çox qısa vaxtımız qalıb. Bir neçə dəqiqəlik reqlamentlən fikrinizi bildirsəz, şad olarıq. Çox sağ olun, buyurun söz sizlərə. Minnətdarlığımı bildirirəm. Həqiqətən də həm beynəlxalq təşkilatların, o cümlədən də yerli dövlət strukturlarının və Regional İnkişaf Birliyinin deməli birgə fəaliyyəti, Heydər Əliyev Fondunun bu sahədə gördüyü işlər bir ümumi bir əməkdaşlıq platformasının və uğurlu bir əməkdaşlıq platformasının meydana gəlməsinə səbəb olmuşdur. Mən qısa olaraq praktiki meydana çıxa biləcək bəzi məsələlərlə əlaqədar öz fikirlərimi bildirmək istəyirəm. Biz həqiqətən də səhiyyə sisteminin yenidən qurulması və səhiyyədə böyük islahatların müşahidə edirik və səhiyyədə bu aparılan islahatların nə dərəcədə önəmli olması pandemiya müddətində bir daha sübut olundu. Çünki həqiqətən də səhiyyə strukturu artıq bir xidmət və servis strukturundan daha çox bir strateji və təhlükəsizlik strukturu funksiyasındadır. Bu baxımdan bir fikirləşirik ki, bu sahədə uşaq problemləri, uşaqların sağlamlığı ilə əlaqədar olan problemlər daha da aktualdır. Mən məsələn qısa olaraq bir faktı göstərmək istəyirəm. Yayılmış səhiyyə infrastrukturlarından daha çox mərkəzləşmiş konkret uşaq sağlamlığı ilə məşğul olan strukturların yaradılması həm iqtisadi baxımdan səmərəlilik göstərir, həmçinin də deməli, xidmətlərin bir mərkəzdə təmərküzləşməsi insan üçün hal-hazırki dövrümüzdə, bu əsrimizdə vaxt amilində çox mühüm rol oynayır. Və bir də ailə sağlamlıq mərkəzlərində mən prosesdə iştirak edən hər iki qurumun da nümayəndələrinin olmasından istifadə edərək deyirəm ki, ailə sağlamlıq mərkəzlərində ailə həkimliyi institutunun formalaşması ilə yanaşı biz mühüm əldə etdiyimiz bir uğur vardır ki, pediatrların, pediatrik sistemin o qurumun içərisində əriyib yoxa çıxmamasına çalışmalıyıq. Və xüsusən də pediatrik sahədə dar ixtisas sahiblərinin yetişdirilməsi bu çox önəmlidir. Çünki biz uşağa böyüyün bir modeli kimi baxmaqdansa, uşağın daha fərqli bir müayinə, müalicə metodlarının tətbiq olunmasında daha da yəni önəmli olduğunu qeyd etmək istəyirəm. Və bir məsələ də ondan ibarətdir ki, beynəlxalq strukturların bayaqda həm Avropa Birliyinin nümayəndəsi, həmçinin də
UNICEF'in nümayəndəsində qeyd etdiyi kimi, müxtəlif o proqramlarda uşaq səhiyyə strukturlarının bu prosesə cəlb olunmasının çox mühüm əhəmiyyəti vardır. Bu, ola bilər, həm qeyri-hökumət təşkilatları vasitəsilə həyata keçirilə bilər və yaxud birbaşa müəyyən bir deməli, əlaqələrin yaradılması vasitəsilə həyata keçirilə bilər. Çünki sizin də qeyd etdiyiniz kimi, mən deyim ki, doğrudan da qısa müddət ərzində uşaqların sağlamlığına və yaxud onların inkişafına qoyulmuş yatırımlar sonradan həm böyük iqtisadi iqtisadi gəlirlərin meydana çıxmasına səbəb olur. Həmçinin də uşaqların sağlamlığının bir humanitar qoruma tədbiri kimi mühüm əhəmiyyət kəsb edir. Və bir də mən qeyd etmək istəyirdim ki, səhiyyə, təhsil strukturları birlikdə fəaliyyət göstərdikdə biz erkən uşaq dövründə və yaxud sonraki dövrdə də sağlamlıqla əlaqədar olan prosesi birlikdə fəaliyyət müsbət nəticə əldə edə bilərik. Çünki bilirsiniz ki, həm uşaq xəstəxanalarında, pediatrik strukturlarda psixoloqlar və o cümlədən də pedagogların olması çox vacibdir. Biz müalicəni apararkən paralel şəkildə həm ailə tərbiyəsinin aparılmasını, ailə üzvlərinin marifləndirilməsini, həmçinin də o müddət ərzində uşaqların təhsildən kənarda qalmamasını biz bununla qarşısını ala bilərik. Ancaq bunu da həyata keçirməkdən ötürü bir qədər iqtisadi yanaşmaları kənara qoyaraq, daha çox dediyimiz kimi, bu da əslində bir iqtisadi yanaşmadır. Humanitar inkişafı daha çox ön plana qoymalıyıq. Mən bu baxımdan İzbari Tibbi Sığorta Agentliyinin rəhbərliyinə də bu barədə çağırış edirəm. Və çıxışımın sonunda xüsusən də uşaqların əlilliyinin qiymətləndirilməsindəki bəzi meydana çıxmış problemləri də müvafiq nazirliyin nəzərinə çatdırmaq istəyirəm ki, mən çox xahiş edərdim ki, bu sahədə bir qədər fərqli yanaşma tətbiq olunsun. Əlilliyin qiymətləndirilməsində digər yanaşmalar, mən başa düşürəm, orada problemlər var, yanaşmalar, ancaq həqiqətən də böyük qrup uşaqlar vardır ki, onların əlilliyinin qiymətləndirilməsində daha fərqli yanaşma, dediyimiz kimi, gələcəkdə qısa bir zaman kəsimində bizim əldə etdiyimiz iqtisadi mənfəətlərdən çox uzun zamanlı, daha strateji düşünərək burada müsbət nəticə əldə edə bilərik. Mən bunu da nəzərinizə çatdırmaq istəyirəm və beynəlxalq təşkilatların nümayəndələrinə də öz minnətdarımı bildirirəm və bir daha çağırış edirəm ki, birlikdə və uşaq səhiyyə strukturları ilə kontaktda olaraq biz bu prosesin öhdəsindən daha uğurla gələ bilərik. Minnətdarımı bildirirəm. Müşfiq Vəlim, təşəkkür edirik. Hörmətli qonaqlar, dəyərli izləyicilər, erkən uşaqlıq dövründə inkişaf EUDI və Azərbaycanda Milli EUDI kampaniyasının təqdimat mərasimi başa çatmaq üzrədir. İstərdim tədbirin sonunda yekun itki üçün sözü Heydər Əliyev Fondunun Beynəlxalq Əlaqələr Departamentinin müdiri Sultan Məmmədova verim. Buyurun, Sultan Məmmədim. Hörmətli tədbir iştirakçıları, reqlamentdən bir qədər kənara çıxdıq, üzr istəyirik. Mən fürsətdən istifadə edərək Heydər Əliyev Fondu adından bugün bu tədbirdə iştirak edən hər birinizə, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, Azərbaycan Respublikasının Təhsil Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, onları təmsil edən çox hörmətli nazir müavinlərimizə, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, təbibin rəhbərliyinə, bizim çox hörmətli həmkarların millət vəkillərinə, bizim Heydər Əliyev Fondunun və sizlərin hər birinizin uşaq sağlamlığının inkişafı ilə bağlı layihələrdə aktiv iştirak edən bizim partnyorlarımız UNICEF, bir də Avropa Birliyi İttifaqına öz minnətdarımı bildirmək istərdim. Baharxan, sizin simanızda ailə, qadın, uşaq məsələləri, problemləri üzrə Dövlət Komitəsinə xüsusi minnətdarımı bildirmək istərdim ki, bugün siz məhz bu layihəyə öz dəstəyinizi göstərdiniz və çox önəmli və dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Bütün bunlar onu göstərir ki, bugünkü yığıncağımızın əsas məqsədi məhz bu layihənin gələcəkdə davamlılığına əminliyimizi bir daha nümayiş etdirmək, hər birinizin bu layihənin davamlı inkişafına dəstəyinizi görməkdir ki, biz buna nail olduq və mən çox sevinirəm ki, sizlərin iştirakınızla biz bugün açıq deyə bilərik ki, bu layihənin davamlı inkişafı təmin olunacaq və bizim bugün çox dəyərli təşkilatlarımız, partnyor əməkdaş təşkilatlarımız bizimlə birlikdə bu layihəni həyata keçirəcəklər. İki məsələni də qeyd etmək istərdim fürsətdən istifadə edərək. Azərbaycan hər zaman xüsusilə bir proqramı qeyd edim. İmmunlaşma proqramı üzrə UNICEF Ümumiyyə Səhiyyə Təşkilatı ilə birlikdə Avropa regionunda layihənin tətbiqi ilə bağlı bütün dünya ölkələrinə nümunə olub. Bugün əlbəttə o qiymətləndirmənin nəticəsindəki bəzi rəqəmlər
Onu göstərir ki, biz bu istiqamətdə işimizi hələ də davam etdirməliyik, gücləndirməliyik və eyni zamanda burada vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatlarının iştirakının vacibliyi qeyd olundu. Mən qeyd etmək istərdim ki, dövlətimiz hər zaman qeyri-hökumət təşkilatlarına, vətəndaş cəmiyyətinin inkişafına böyük önəm verib və bu layihələr, tədbirlər dövlət büdcəsindən də dəstəklənir və bütün layihələrdə bizim əsas məqsədimiz məhz dövlət qurumları ilə birlikdə qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyətinin iştirakını təmin etməkdir. Mən əminəm ki, biz cənab səfirin qeyd etdiyi kimi dünən həm təbib nümayəndəliyi, İcbari Tibbi Sığorta, Səhiyyə Nazirliyi, bütün səhiyyə sahəsində çalışan dövlət qurumları və eyni zamanda mən millət vəkili kimi cənab səfirin rəhbərliyi altında biz gələn ildəki, bu il və gələn ildəki layihələrimiz haqqında müzakirə apardıq və əminəm ki, birgə həmrəyli ifadə edərək bugün bizim əsas aparıcı qüvvəmiz, möhtərəm cənab prezidentimizin bizə şüar kimi göstərdiyi biz birlikdə güclü siyasətinə əsas tutaraq bu layihənin gələcəkdə həm ölkənin bu 5 rayonundan kənar bütün digər rayonlarında, eyni zamanda qeyd etdiyim kimi, işğaldan azad olmuş torpaqlarımıza da icrasını təmin etmiş olacaq. Mən fürsətdən istifadə edib bütün hər birinizə xüsusi minnətdarımı bildirmək istərdim ki, vaxt ayırdınız, bu tədbirdə, bu müzakirədə iştirak etdiniz və çox önəmli həm dəstəyinizi, həm də dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Hər birinizə minnətdaram. Təşəkkür edirik, Sultan müəllim. Yekun nitqi üçün son söz verilir BMT-nin Uşaq Fondu UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbəri cənab Edvard Karvardinə. Buyurun, cənab Karvardin. Təşəkkür edirəm. Çox qısa deyəcəm, amma bir neçə qeyd olunan məsələnin davamı olaraq xüsusilə vurğulamaq istədiyim yeri gəlmişkən çox ətraflı, çox zəngin müzakirələr oldu. Texniki bir aydınlaşdırma gətirim. Mən eşitdim, burada fikirlər səsləndi və dostum Hicran xanımın da Hüseynovanın parlament komitəsinin sədri Hicran xanım həmişə sizin dəyərli fikirləriniz mənə bu detallara fikir verməyə xüsusilə sövq edir və burada səslənən məlumatlar, informasiyalar, təqdimatda olan məlumatlar bu kiçik 4 rayonda 2019-cu ildə aparılan bir tədqiqatın nəticələridir. Yəni, o COVID-19-dan öncə aparılan tədqiqat. Amma Hicran xanım tamamilə doğru buyurur ki, biz nəticələri, erkən uşaqlıq dövründə əldə olan nəticələri davamlı olaraq izləməliyik, monitoring etməliyik. Bu çox vacibdir. Yəni, həqiqətən də bu fikri dəstəkləyirəm. Yəni, bu xatırlatmanı ki, biz davamlı olaraq erkən uşaqlıq dövrü inkişafında əldə olan nəticələri qiymətləndirməliyik və canım Məmədli, sizin də o fikrinizi davam etmək istəyirəm. Müxtəlif sektorların burada birləşdirilməsi, səhiyyə və təhsil sektorlarının yaxından burada iştirak etməsi, həmçində təbibdə bu keçən il bir sonra rayonlarda biz ana və uşaq mərkəzləri və otaqlarının yaradılması bu özlüyündə də həm uşaqlar üçün öyrənmə imkanı yaratdı. Digər tərəfdən isə valideynlər üçün səhiyyə imkanı yaratdı. Və Cəlil Məmməlinin də o dediyim misala həqiqətən də qayıdıram ki, bu çox vacibdir. Erkən uşaqlıq dövrünün inkişafı tək təhsil və tək öyrənmədən ibarət deyil, tək səhiyyədən ibarət deyil, tək immunlaşmadan ibarət deyil, tək qidalanmadan ibarət deyil və sosial rifahdan ibarət deyil. Bu əslində bir inteqrasiya olunmuş sahədir, bir xidmət paketidir. Yəni, tək burada söhbət öyrənmədən, sağlamlıqdan, oynamaqdan gedmir. Düşünəm ki, hamınız buna razılaşarsınız. Mən yeganə burada şəxsəm ki, övladım yoxdur, yəqin ki, burada iştirak edən o möhtərəm iştirakçılar arasında. Amma bununla belə yenə də uşağın həyatda olması ilə bağlı bir çox elementlər var və bütün bu illər ərzində də bu coşqu ilə yanaşma, yaxın yanaşma göstərdik ki, burada bütün uşaqlar üçün ətraflı bir yanaşma olsun. Siz müxtəlif aspektləri burada vurğuladınız ki, bu aspektlər həqiqətən də uşağın erkən yaşlarda inkişafına birbaşa təsir edir. Və biz əminik ki, Azərbaycanda biz ən yaxşı erkən uşaq dövrünün o dövrə təsadüf edən investisiyalar Azərbaycanda görəcəyik və əməkdaşlığa görə, siz o pozitiv yanaşmaya görə, verdiyiniz töhfələrə və entuziazma görə də çox təşəkkür edirəm. Həqiqətən də çox dəyərli bir mövzu ətrafında toplaşdıq. Dəyərli tədbir iştirakçıları, dəyərli qonaqlar, əziz izləyicilər,
Bir daha vaxt ayırıb tədbirinizdə iştirak etdiyinizə və dəyərli fikirlər səsləndirdiyinizə görə hər birinizə dərin təşəkkürümüzü bildiririk. Ümid edirik, ölkəmizdə uşaqların erkən inkişafını stimullaşdırmaq məqsədi ilə icra olunan bu layihə fəaliyyətləri üzrə sizinlə yaxından əməkdaşlıq edəcək və cəmiyyətimiz üçün faydalı olan layihəni uğurla yekunlaşdırmağa nail olacaq. İştirakınız üçün hər birinizə dərin təşəkkürümüzü bildiririk. Sağ olun.